Hazırıq, hazırıq. Əla əhval-ruhiyyədə gəlmişik. Efirdən öncə burada nələr baş verir, nələr? Artıq bunu İnstagramda da paylaşıram sizinlə, əziz dostlar. Və sabahınız xeyr olsun, xoş gördük sizi. Gününüz xoş olsun, ümumiyyətlə, həftəmiz gözəl olsun. Həftənin ikinci günüdür bugün, hər şey başlayır, hər kəs enerjilidir. Enerjilisən, Aysel? Bəli, bəli, bəli. Əvvəl mənim enerjimə əsas səbəb həm də havanın mülayim keçməsidir. Baxmayaraq ki, səhər tezdəndən duranda bir qədər çiskinli hava müşahidə olunur, amma gün ərzində hava çox gözəldir və bizə imkan verir ki, istəklərimizi həyata keçirək. Sizin də gəzməklə bağlı, harasa getməklə bağlı şəhər içi istəkləriniz varsa, mütləq bu havadan faydalanın. Sabahınız xeyir olsun. Və yaxşı xəbərlərdən başlayırıq. Bir il öncəyə qayıdaq. Bəli. Bir il öncə bu studiyada necə həyəcan var idi, necə stresli günlər idi, amma eyni zamanda da xoş günlər idi. Çünki qarış-qarış igid əsgərlərimiz irəliləyirdilər və hər gün xoş xəbər gözləyirdik. Hər gün o xoş xəbəri sizinlə paylaşırdıq. Və bir il öncə işğaldan azad olunan əraziləri yenə də mən xatırlatmaq istəyirəm. 44 günlük vətən müharibəsində Azərbaycanın müzəffər ordusu hər gün irəliləyərək işğalda olan torpaqları azad edirdi. 2020-ci ilin 19 oktyabrında da bir sıra ərazilər işğaldan azad olunub. Azərbaycan ordusu düz bir il öncə Cəbrayılın bir neçə kəndini işğaldan azad etmişdi. Söhbət Sultanlı, Əmirvanlı, Mişanlı, Hasanlı, Əlixanlı, Qumlaq, Göyərçin, Beysəlli, Niyaz Quzular, Keçəl Məmmədli, Şəhvəlli, İsağlı kəndlərindən gedir və bu kəndlərin bir-bir biz adını çəkərkən onu da hər zaman çatdırırdıq ki, bizə çox asandı bunları sadalamaq, biri o birisinin ardınca. Amma onun başa düşməliyik ki, qarış-qarış onları almaq, işğaldan azad etmək, 30 illik niskilə son qoymaq bu böyük bir məsuliyyətdir və böyük bir cəsarət tələb edir. Yaşasın Azərbaycan ordusu. Və təbii ki, bütün bu proseslərin fonunda biz də, yəni burada olaraq izləyirdik həmin alınan, geri qaytarılan ərazilərin adlarını xəritəylə izləyirdik. Və həqiqətən də bir daha bizə bir daha dərk edirdik ki, nə qədər böyük bir ərazimiz var bizim, nə qədər gözəl adları var imiş hər bir ərazinin və bəzən də bir qədər təəssüf hissi keçirirdik ki, nəyə görə biz bu adları əvvəlcədən gözəl bilməmişik, vəzbələməmişik. Bizim əsgərlərimiz, bizim qəhrəman əsgərlərimiz həmin əraziləri qarış-qarış öz canları bahasına geri alıblar. Və mən istəyərdim bir qədər xaricdən danışaq, amma o da bizimlə əlaqədardır. İsveçrədə üzərində xarı bülbül əks olunmuş poçt markası buraxılıb və Azərbaycanın dövlət müstəqilinin bərpasının 30 illiyi münasibətilə üzərində zəfərin rəmzi xarı bülbül təsvir olunan poçt markası buraxılıb və bu barədə razılaşma Azərbaycan səfirliyi ilə bu ölkənin, yəni İsveçrənin dövlət poçt müəssisəsi olan İsveçrə poçt səhmdar cəmiyyəti arasında əldə edilir və Azərbaycanın İsveçrədəki səfirliyinə verilən məlumatda bildirilir ki, həmin poçt markaları qeyri-kommersiya məqsədli buraxılıb və səfirlik tərəfindən istifadə ediləcək. Həmçinin başqa maraqlı, yəni tək xarı bülbül deyil, Azərbaycanın müxtəlif başqa gözəl yerləri də markaların üzərində əks olunub. Ümumiyyətlə, bu cür markalar ənənəsi, biz bilirik ki, illər əvvəl var idi bizdə və kiməsə məktub göndərəndə, düzünü desəm, mən o dövrü o qədər də xatırlamıram, mən evdə, məsəl üçün, mənim babamın göndərdiyi məktubları və onun üzərində olan markaları görəndə anamdan soruşuram ki, o nə gözəl markalar var imiş o vaxtlar və sən demə deyəndə, yəni məlum məsələdir ki, rayonlar arası, kəndlər arası yazılaşmada mütləq məktub və üzərində markalar olurdu və biz həmin o ənənənin yenidən geri qaytarılması təbii ki, bu da işğaldan azad olunmuş torpaqların sayəsindədir. Bir növ təkan verdi, həvəs verdi ki, yenidən o gözəl ənənələr bərpa olunsun və yaşatılsın. Və xarı bülbül artıq Azərbaycanın simvoluna çevrildi. Dünyada tanıdan, Azərbaycanı tanıdan daha bir simvolumuz var ki, bu da xarı bülbül çiçəkdir ki, Şuşada bitir və onun həsrətində olanlar nə yaxşı ki, artıq Şuşaya gedirlər və o xarı bülbülün canlı-canlı şəkilini çəkib paylaşırlar. Biz də gördük, bizə də nəsib oldu ki, bax, bu necə güldür. Əslində, çox taleyi, bəxti gətirən bir nəsili. Bir tərəfdən hər zaman söyləyirdik ki, mürəkkəb bir dövrə düşmüşük, amma belə xoş, zəfər dolu, qürur dolu günlərdə bizim bəli qismətimizə yazılıb. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyi və Heydər Əliyev Sarayının təşkilatçılığı ilə keçirilən 2-ci Azərbaycan Beynəlxalq Vokalçılar Festivalı çərçivəsində Azərbaycan Operetta İnciləri konsert proqramı təqdim olunub.
Azərbaycan Dövlət Akademik Musiqili Teatrında keçirilən tədbirdə teatrın orkestri, balet truppası, əməkdar artistlər Şövqi Hüseynov, Nərgiz Kərimova, Səidə Şərifəliyeva və başqaları iştirak ediblər. Tədbir tamaşaçılar tərəfindən maraqla və alqışlarla qarşılanıb və mədəni həyatımızda artıq bir təkan var. Hı-hı. Mədəni həyatımız artıq yavaş-yavaş, deməzdim qaynayır, qaynamağa doğru gedir. Tədbirlər yavaş-yavaş başlayır, teatrlar fəaliyyət göstərir və həftə sonu söyləmişdim dünən ki, biz kukla teatrındaydıq. Bilet tapmaq çox çətindir. Nəyə görə? Çünki insanlar o qədər həsrətlə gözləyiblər ki, bu günləri. Gedirsən tamaşa üçün bir neçə gün öncədən gərək başvurasan, müraciət eləyəsən ki, bileti tapasan. Gedirsən tamaşa üçün, misal üçün, həmin günü kukla teatrda biz həmişə müxtəlif saatlara elə olurdu ki, tapırdıq bilet. Həmin günü alırdın, kassadan rahat keçirdin. Amma indi yoxdur elə şeylər. Gedmək istəyirsinizsə əvvəlcədən. Yaxşısan bir valideyn olaraq həm də müşahidəçisən. Öz övladlarını aparanda həmin kukla teatrına bir müşahidə elədin mi? Onlar nə hisslər keçirirlər? Yəni bu qədər uzun müddətdən sonra yenidən kukla teatrında olmaq necə təəssürat bağışladı onlara? Birincisi uşaqlar sosial məsafəyə uyğun əyləşirlər. Bir oturacaqdan bir, eyni evdən gəlsələr belə, onlar mütləq o sosial məsafəyə riayət edirlər. Zal 50% dolur, yəni tam dolmur. Nəzarətçilər çox nəzakətli, diqqətlidirlər, hamısı maskada. Böylə əgər daxil olursa içəri, hamısından peyvənd sertifikatı tələb olunur və eyni zamanda maskasız daxil olmaq olmaz. Və çox ciddi bir nəzarət var. Uşaqlar isə sevinirlər. Uşaqlar o qədər sevinirlər ki, nəhayət ki, teatra gedirdik. Bəs niyə belə uzun müddətdə getmirdik? Sən bizi aparmırdın. Deyirəm, yox, pandemiya idi, ona görə getmirdik. Ümumiyyətlə, pandemiya bizim həyatımıza yeniliklər də qatdı və bu yeniliklərdən biri Rusiyada tətbiq olunur və Rusiyada restoranlarda artıq robotlar çalışacaq. Və həmin robotların çalışmasının da səbəbi təbii ki, COVID-19 ilə bağlıdır və yeni əməkdaşlar COVID pasportlarının QR kodlarını yoxlayacaq və xüsusi robotlar ilk öncə paytaxt Moskva, Sankt-Peterburq, Kremdəki yaşə obyektlərində müştəriləri qarşılayacaq və eyni zamanda eyni analoji robotlar havalimanları, təhsil müəssisələri və digər obyektlərdə olacaq. Əslində bu çox gözəldir, yəni robotların işləməsi. Amma bir növ insana olan ehtiyacı azaldır, bu bir şey var. Amma dünən, məsəl üçün, mən molların birinə gedəndə təbii ki, böyük bir bunu dəfələrlə biz deyirik, böyük bir sıxlıq yaşanır və onlar QR kodları yoxlayırlar. Və qarşıda dayanan, yəni yoxlayan mühafizə xidmətinin nümayəndəsi qeyri-ixtiyari olaraq o dillərə beyində fikirləşdiyini dilə gətirdi. Oh, mən yorulmuşam. Bir dənə belə dedi. Elə pis oldu buna görə. Yəni, səhərdən axşama qədər insan durur və QR kodları yoxlayır. İnsanlarla ünsiyyət. Ünsiyyət. Kimisə əsəbi olaraq göstərir. Mən onsuz da biraz əvvəl girmişdim. Yenə yoxlayırsan, kimi reaksiyalarla qarşılaşırlar. Və dünən mənim ağlıma belə bir fikir gəldi ki, belə bir taktika, yəni metoddan istifadə etmək olar. Əgər sənin COVID pasportun varsa, sənə bir kart verilə bilər, məsəl üçün. Və mollara daxil olanda və yaxud da ki QR kod tələb olunan yerlərə daxil olanda orada bir cihaz ola bilər. Sən sadəcə keçir və get. Artıq orada avtomatik olaraq göstərəcək ki, bu adamın QR kodu var. Bu da turniket deyirsən də, turniket kimi bir şey. Turniket kimi də ola bilər, bəli. Turniket kimi bir şey bu böyük xərç tələb eləyir. Amma bilirsən, o ən azından sənə elə gəlmirmi ki, o sıxlığı aradan qaldıra bilər? Eyni zamanda o insanların da... Metro kimi də, kartını vurdun. Bəli, yəni onsuz da metroda yoxlamırlar və bu da onun kimi mollarda da yoxlamayıb keçə bilər. Onu artıq molların sahibləri gərək o barədə düşünsünlər ki, bunu qoysaq, sıxlıq aradan qalxacaq. Amma yenə də xərç tələb elədiyi üçün yəqin ki, buna getməzlər. Mən elə düşünürəm. Bu bir fikir idi, icra idi bəlkə. Məsələn, maliyyə tərəfini. Və eyni zamanda da burada bir sənlə məsələ var. Mən misal üçün mollara o qədər də xoşlanmıram getməyi. Amma molun parkovkasından, parkingindən istifadə edirəm. Bax, mən əgər parking üçün gəlmişəmsə, maşınımı saxladım, çıxdım, yenə də maşınım üçün gedirəmsə, molu gəzmirəmsə, bax, bu da bir ayrı məsələdir. Bilsən, mən onu müşahidə eləmişəm, necə olur. Daxil olmaq üçün. Kağızı göstərdi keçdi xanım ki, mən parkingdən qalxıram. Və dedi, keçdi içəri. Yəni, böyük bir sırada dayanmadı. Amma yenə də sən mola daxil olursan, o liftdən istifadə eləyirsən. Hə, yəni onu yoxlamadılar ki, məni yəni aşağıdan yoxlamışdılar artıq və mən aşağıdan yoxlanıb çıxmışam və təzədən içəri girmişəm. Düz mən başa düşmədim onu. Hə, amma yenə də o proses. Amma biraz o da ayrı olsa, yəni çeşidləmədir, düzgün çıxmır, ayırsalar da yəni. Ayırsalar insanları ki, mən mola gəlmişəm, mən isə parkovkaya, parkinqə gəlmişəm. Hər bir halda, yəni sıxlıqlar... Nəsə orada düşünmək lazımdır. Bəli, nəsə düşünmək lazımdır ki, bu problem həll olunsun.
Daha sonra mənim bir burada məlumatım var dünyanın ən çirkli havası olan şəhərləri haqqında. Bəlkə də sizin üçün qəribə səslənəcək həmin şəhərlərindən adı. Məsəl üçün Belqrad dünyanın ən çirkli şəhəridir. Düzü mən bilmirdim. Mən daha çox Hindistan və bu kimi, yəni Pakistanın Lahor şəhəri və Karaç şəhərləri də burdadır. Amma Belqradın ən çirkli şəhər olduğunu açığın desəm bilmirdim və bundan yəni hər üç məkan üçün bəli. Yoxsa sanitariya baxımından? İndi xəbəri çatdırım. Yəni hər üç məkan 154 bal toplayaraq qırmızı zonada yerləşir və ilk onluğa Balkanlardan daha iki şəhər olan Zagreb Xorvatiyada yerləşir və Sarayeva Bosniya və Hersegovinada yerləşir. Bunlar daxil edilib və həmin bu beynəlxalq normalara görə havanın çirklənməsi indeksi 151-dən 200-ədək olan ərazilərdə yaşamaq insan həyatı üçün təhlükəli hesab edilir qeyd olunub. Əslində mənə elə gəlir ki, bu havanın çirklənməsindən gedir söhbət. Yəni sanitariya baxımından deyil, sanitariya baxımından olsa Hindistan daha çox bu ön sıralarda qeyd olunur. Bəli. Belə, yəni ki, bu şəhərlərə gedəsi olsanız, mənə elə gəlir ki, iki qat maska taxmaq lazım olacaq. İspaniyaya gedəsi olsanız, qəribə bir məkanla rastlaşa bilərsiniz. Amma qəribə deyil. Əslində, insanlar üçün çox faydalı bir məkandır. Gəlin və ağlayın adlanır. İspaniyada psixi sağlamlığın əhəmiyyətinə diqqət çəkmək üçün maraqlı metoddan istifadə ediblər. Paytaxt Madriddə özəl bir klinika açılıb, ağlama evi və məqsəd psixoloqa getməyin normal bir şey olduğunu göstərməkdir və o cümlədən solğun rəngli işıqlarla bəzədilmiş ağlama evinin divarında psixoloqların telefon nömrələri yazılıb, asılıb və orada qeyd olunub ki, gəlin və ağlayın, mənim də narahatlığım var, pis hiss etmək də yaxşıdır, ağlayan cəsarətlidir kimi mesajlar yazılıb və hər zaman psixoloqlar söyləyirlər ki, əgər əhvalınız pisdirsə, özünüzü pis hiss edirsinizsə, yəni səbəbini də bilmirsinizsə, daxildən gələn o bir demotivasiya, daxildən gələn o pessimist bir ruh olur insanda, o vəziyyətdən dərhal çıxmağı, süni şəkildə çıxmağı üstünlük verməyin buna. Çalışın o vəziyyətdə qalın, daha çox özünüzdə bir araşdırın ki, bunun səbəbi kökü hardadır. İstənilən şəkildə, yəni insan üçün həm fiziki sağlamlıq, həm psixiki sağlamlıq çox önəmlidir və bugün elə bir neçə dəqiqədən sonra sağlamlıqdan danışacağıq, elə bir irsi xəstəlikdən danışacağıq ki, bir çoxların taleyini, həyatını dəyişib, dönüş nöqtəsi olub onlar üçün. Amma bu xəstəliklə çox təəssüf ki, əl-ələ bir ömür boyu yaşamaq lazımdır və necə yaşamaq lazımdır mütəxəssislərlə bərabər danışırıq. Nadir irsi xəstəliklər var ki, onlar insanın həyatını bir anda dəyişə bilirlər. Belə xəstəliklərdən biri də talasimiyadır. Bugün talasimiya haqqında ətraflı danışırıq. Talasimiya ilə necə mübarizə aparaq? Qonağımız Azərbaycan Talasimiya Federasiyasının İdarə Heyətinin üzvü, İctimaiyyətlə Əlaqələr üzrə məsul şəxs Qurbanova Şəbnəm xanım. Xoş gəlmişsiniz. Və Talasimiya Federasiyasının üzvü Asif Əbdürrəhmanov. Xoş gəlmişsiniz. Şəbnəm xanım, bilirik ki, hər bir xəstəliyin erkən diaqnostikası çox vacib bir məsələdir və talasimiyanı erkən diaqnostika etmək üçün onun simptomlarından xəbərdar olmaq lazımdır. Gəlin elə simptomlardan danışaq ki, bəlkə elə tamaşaçılar arasında elə insanlar var ki, onlarda hər hansı bir simptom var, övladlarında hər hansı bir simptom var, lakin onlar bilmirlər ki, bu xəstəlik və bu simptomlar talasimiya xəstəliyinin simptomlarıdır. Qeyd etdim ki, iki daşıyıcı cütlük evləndikləri zaman bu xəstəliklə körpələr dünyaya gələ bilir. Daşıyıcılığın heç bir simptomu, əlaməti olmadığına görə çox insan bundan xəbərsizdir. Amma körpələr əgər talasimiya ilə dünyaya gəliblərsə, onların ümumi narahatlıq, onlarda iştahsızlıq, dəri rənglərində solğunluq, sarılıq, gözlərin ağında sarılıq olur, tez-tez infeksion xəstəliklərə tutulurlar və sümüklərdə deformasiya,
daxil orqanlarda, əsasən də qaraciyər və dalaqda böyümə hiss olunur. Yəni, bu simptomlardan hər hansı biri özünü göstərərsə, dərhal həkimə müraciət eləmək məsləhətdir ki, nə qədər tez ərkən diaqnoz qoyulsa, o qədər müalicəyə tez başlayır. Siz qeyd elədiniz ki, ana və ata hər ikisində varsa, yəni diaqnoz varsa, onda evlada keçmə ehtimalı çoxdur, düzdürmü? Bu, deməli, onu göstərir ki, genetika burada mühüm faktordur. Yəni, genetik yolundan keçir həmin bu xəstəlik. Yaxşı, biraz ailə qurmazdan əvvəl cütlüklərin həkim müayinəsindən keçmə deyə bir öhdəlikləri var. Əgər onlar müayinədən keçdikdən sonra, onlarda bu aşkar olunursa, müalicə olunmaqla mı deyəm, yoxsa hansısa bir müdaxilə olunmaqla bu xəstəliyin agresivləşməsinin qarşısını almaq mümkündürmü və ümumiyyətlə qarşısını almaq mümkündürmü ki, bu cütlüklər ailə qursunlar? Yoxsa qəti olaraq ailə qurmaq olmaz, əks halda belə bir fəsadlar ola bilər deyilir. İlk öncə onu qeyd edeyim ki, 2015-ci ildən etibarən hökumət Azərbaycan Respublikasında daşıyıcılığın yoxlanmasına nikahdan öncə vacib olduğunu bildirmişdir və bu həm dünyaya gələcək körpələrin sağlam olmasına görə, həm də ailədə möhkəm təməl olmasına görə çox vacibdir. Nikahdan öncə cütlüklər müraciət eləməlidirlər bu talisemiya daşıyıcılığının yoxlanmasına və əgər onların hər ikisində daşıyıcılıq aşkarlanarsa, onlar ailə qura bilərlər. Sadəcə bunu ailə qurandan sonra əgər uşaq dünyaya gətirmək istəyirlərsə, ya hamiləlik zamanı ana həkimə müraciət eləməli, uşağın sağlam və yaxud da talisemiya ilə dünyaya gələcəyinə əvvəlcədən bunun analizi var. Bizdə gematologiya institutunda yoxlanılır. Bunu örgənib ya hamiləlik sonlandırılır, ya da ki, daha rahat yolu var ki, daha yəni, məsləhətli yol odur ki, ginekoloqa müraciət edilib, süni mayalanma yolu ilə sağlam körpə dünyaya gətirə bilərlər. Və dediniz ki, hamiləlik sonlandırılır. Yaxşı, bəs ikinci hamiləlikdə də əgər bu aşkar olunursa, bəli. Üçüncü hamiləlikdə bu nə zamana qədər bu sonlandırılır və bu ana üçün həm də streslidir, bəli, ümumiyyətlə, hər talisemiya daşıyıcıları nigaha girdikləri zaman onlar 25% ehtimalla talisemiya xəstəsi uşaq, 25% sağlam və qalan 50% daşıyıcı körpə dünyaya gətirə bilərlər. Yəni, bunun əvvəlcədən qaranti olmasının bir yolu ancaq süni mayalanmadır və yaxud da bəzən belə hallar olur ki, onlar daşıyıcı olduqlarını öyrəndiyi zaman ailə qurmaq fikrindən vaz keçirlər, bəli, daşınırlar. Nəzərə alsaq ki, bütün irsi xəstəliklər dəqiq yəni analiz tələb edir. Ona görə talasimiya da o cümlədən və talasimiyanın bildiyimiz kimi bir neçə növü var. Alfa növü var, beta növü var. Bu növlər haqqında daha ətraflı istərdik ki, məlumat verəsiniz. Amma qısa fasilə olacaq, qısa aradan sonra söhbətimizə qayıdırıq. İrsi xəstəliklərdən sayılan talasimiyadan danışırıq bugün və qonağımız Azərbaycan Talasimiya Federasiyasının İdarə Heyətinin üzvü, İctimaiyyətlə Əlaqələr üzrə məsul şəxs Şəbnəm xanım Qurbanovadır. Bir daha xoş gördük sizi və Talasimiya Federasiyasının üzvü Asib Abdurrahmanov xoş gördük sizi də bir daha. Və elə qısa aradan öncə ondan danışırdıq ki, talasimiyanın elə bütün irsi xəstəliklərin olduğu kimi bir neçə növü var. Alfa növü var, beta növü var və bu növləri aşkarlamaq üçün dəqiq analizə sözsüz ki, ehtiyac var. Talasimiya növlərindən bir qədər ətraflı danışardınız. Qeyd etdiyiniz kimi alfa və beta növləri var və bunlar da ayrılıqda özləri yüngül, orta, ağır olmaqla üç yerə bölünür. Yüngül daşıyıcılar sayılır, hansı ki onlarda həm əlamətlər olmur, yalnız cüzi qanazlığı, anemiya onlarda ola bilər. Ona görə də çox insan yəni ömrün sonuna qədər daşıyıcı olduğunu analiz verənə qədər bilmir. Orta forma, bunlar həm də intermedia adlanır, onlar qan vurulmadan müalicə üsulu ilə
talasemiya xəstəliyini özlərində daşıyırlar və ağır forma. Ağır forma talasemiya xəstəliyinin ən ağır formasıdır ki, onlar hər 3 həftədən bir qan köçürməlidirlər, yəni bir qaydada və ömürlərin sonuna qədər bu qan köçürmə ilə müalicəyə davam etməlidirlər. Elə bu məqamda istərdim ki, Asifə də sual verək. Asif, siz necə aşkarladınız bu xəstəliyin simptomlarını? Necə oldu ki, öyrəndiniz ki, talasemiya sizdə var və siz daşıyıcısınız? Bu xəstəlik məndə 1 yaş 4 aylığında aşkar edilib. Beta talasemiya böyük forma. İndi neçə yaşınız var? 19 yaşım var. Şəki Mərkəzi Qan Bankında müalicə alıram. Və bizə yaxın şəhərlərdən, bölgələrdən də Şəki Mərkəzi Qan Bankına sütun müalicəyə gələnlər var. Daşıyıcı formalar var. Alfa formalar var, beta formalar var. Mən 20 gündən, 15 gündən bir qan alaraq yaşayıram. Yaxşı, özünüzdən necə hiss edirsiniz talasemiyanın? Yəni, həyatınızda necə təsir göstərir? Ola bilər, çətinliklər yaradırsa, necə çətinliklər yaradır? Və yaxud da ki, ola bilər, sadəcə olaraq sizinlə bərabər yaşayır və siz 20 gündən bir gedib qan almaqla talasemiya daşıcısı olduğunu bilirsiniz. Yəni, bu haqda da biraz məlumat verərdiniz. Çətinlik qan almaqdır. Desfibrillator aparatlar var, onları qoşdurmaqda belə bir çətinliklər yaradır bizdə. Amma deyək ki, öyrənmişik də. Bəs qidalanmağa bir təsir göstərirmi? Xüsusi qidalar qəbul etməlisinizmi? O necə olur onlar? Bəli, pəhrizli yeməklər yeməliyik, belə şeylər. Yəni, pəhrizli yeməklər, pəhriz saxlayanlar da var, saxlamayanlar da var. İstəyənlər saxlayırsa, yeməklər saxlamır belə yəni. Yəni, o pəhriz həmin talasemiyanın ağırlığından mı asıldı, yoxsa sadəcə olaraq həkim tövsiyə edir ki, pəhriz saxlanılmalıdır, amma qarşı tərəfin seçimidir bu? Həkimlər tövsiyə edir ağır formada xüsusilə olanlara, çünki onlarda davamlı qan aldıqlarına görə qaraciyərdə, dalaqda problemlər ola bilir. Yəni, əlavə problemə ehtiyac yoxdur, buna görə də pəhrizi gözləmək lazımdır, deyə məsləhət edəyim. Yaxşı, bəs müasir müalicə metodikasından istəyərdim danışaq ki, hal-hazırda nələr tətbiq olunur və hansısa bir yeniliklər varmı və ümumiyyətlə, bu xəstəliyin qarşısının alınmasında və yaxud da inkişafının qarşısının alınmasında hansı müasir metodikalardan istifadə olunur? Bəli, qeyd etdim ki, Azərbaycan əhalisinin 6%-dən çoxu daşıyıcıdır və birinci növbədə onun qarşısını almaq üçün nikahdan öncə analiz verilməlidir. Bundan əlavə, əgər körpə xəstəliklə dünyaya gəlibsə, bunun sağalmasının şansı var, yəni bunun üçün bir neçə yollar vardır. Məsəl üçün, evdə başqa bacı-qardaş varsa, onların donorluğu vasitəsilə ilik köçürülə bilib, sağala bilər və ya xaricdə artıq başqa müalicə üsulları var. Amma ölkəmizdə hələ ki, ilik transplantasiyası və xəstəliyin daha pisləşməməsi üçün müalicə üsulu qan köçürmə ilə və dərman preparatları ilə müalicə olunur. Gender fərqinə nəzər salsaq, ölkəmizdə statistika nəyi göstərir? Qızlar daha çox talasemiya xəstəliyinin daşıyıcısıdırlar, yoxsa oğlanlar? Ümumiyyətlə, bu genderin burada heç bir əhəmiyyəti yoxdur. Talasemiya irsi qan xəstəliyi olduğuna görə dünyaya gələn körpə istər qız, istər oğlan cinsinə mənsub olsun. Onlarda əgər ata-ana daşıyıcısısa 25% ehtimalla talasemiyalı olma ehtimalı var. Amma gələcək həyatlarında təbii ki, fərqli-fərqli təsir göstərəcək. Qızlara yəqin ki, ana olmağa mani ola bilər, yoxsa necə? Ümumiyyətlə, talasemiyanın bir çox problemləri var. Bu xəstəliklə dünyaya gələn uşaqlar gələcəkdə iş sahibi olmaqda, ailə sahibi olmaqda problemlər yaşayırlar. Ancaq buna baxmayaraq, bizim ailə qurmuş bir neçə çox sayda talasemiyalı pasiyentlərimiz var. Hətta övlad sahibi olanlar da var. Onların övladı sağlam gəlir. Bəli, əgər talasemiyalı pasiyent sağlam bir insanla ailə qurursa, onların sağlam və yaxud da daşıyıcı övladları dünyaya gələ bilər. İki daşıyıcı qeyd etdiyimiz kimi ailə qurarsa həm daşıyıcı, həm sağlam, həm də xəstə körpə dünyaya gələ bilər. Ancaq bir daşıyıcı və bir talasemiyalı pasiyent ailə qurarsa, onlarda əgər anadan daşıyıcılıq götürərsə, daşıyıcı xəstə gen keçərsə,
talasemiya xəstəsi kimi dünyaya gələ bilər. Yəqin ki, talasemiya daşıcısı, yəni mütəmadi olaraq həkimlərin müayinəsində olmalıdır ki, başqa xəstəliklərin də olub-olmamasını xəbərdar olsun. Və burada bir sual çıxır ki, yaxşı bəs talasemiya hansı xəstəliklərin fonda daha da aqressivləşə bilər, daha da aktivləşə bilər və kəskinləşə bilər? Varmı elə konkret xəstəliklər? Və yaxud da ki, talasemiya özü başqa hansı xəstəliklərə gətirib çıxara bilər? Yox, belə bir fakt yoxdur. Talasemiya qeyd etdiyimiz kimi irsi xəstəlikdir və anadan olan gündən artıq o talasemiya xəstəsi sayılır və hər hansı bir xəstəliklə onun formasının dəyişməyi və yaxud da ağırlaşmağı, yüngülləşməyi mümkün deyil. Yəni, əgər, məsələn, insanda şəkərə meyillik varsa, yəni şəkər xəstəsidirsə, bununla talasemiya paralel olaraq orqanizmdə fəaliyyət olur. Davamlı qan vurduran pasiyentlərdə dəmir yüksək olduğuna görə onlarda şəkər xəstəliyi yarana bilər və yaxud da qan yolu ilə yoluxa bilən hepatit C kimi viruslar yoluxa bilər. Əlbəttə ki, bu onların həyat tərzinə mənfi təsir göstərə bilər. Xüsusən də pandemiya dövründəyik və mən ilə Asifə sual vermək istəyirəm ki, bu pandemiya dövrü sizi hansı çətinliklərlə üzləşdirdi? Pandemiya dövründə xüsusən diqqətli olmalıyıq ki, virusa yoluxmayaq. Siz necə keçirdiniz bu dövrü? Bayra çıxanda maskayla, yəni özümüzü qorumaqla çalışdığımız qədər bayra çıxmırıq. Belə bir, yəni, qana gedəndə maskayla əllərimizi ispirtləyirik, belə yəni ki... Bəli. Və siz biraz elə əvvəl sualıma cavab verəndə dediniz ki, dəmir çatışmazlığı ola bilər xəstələrdə, düzdürmü? Yox, dəmir yüklənməsi. Çünki hər vurulan qanda dəmir yüklənir talasemiya pasiyentdə, daşıyıcılarda isə əksinə dəmir çatışmazlığı ola bilər. Ümumiyyətlə, varmı ki, xəstələrə talasemiya ilə bərabər anemiya talasemiya minor deyilən bir növdə var? Bundan daha çox səhv salınır talasemiya, düzdürmü? Yəni, elə olan halda... Daha çox dəmir preparatları qəbul olunur, həkimlər təyin edirlər xəstələrə. Adi anemiya ilə talasemiya daşıyıcılığı əgər səhv salınırsa, yəni bunların müalicəsində problem deyil. Hər ikisində onlarda dəmir çatışmamazlığı olduğuna görə onlara eyni müalicələr tətbiq oluna bilər. Yəni orada heç bir əks göstəriş düşünmürəm olsun. Çünki ikisində də dəmir çatışmamazlığı olur. Amma talasemiya pasiyentlərində isə əksinə dəmir çox olduğuna görə onlar mütəmadi olaraq dəmiri qandan təmizləmək üçün dərmanlardan istifadə edirlər. Şəbnəm xanım, regiondan regiona fərqlənirmi xəstələrin sayı? Statistika nə deyir və bilirik ki, müəyyən regionlar var ki, orada spesifik xəstəliklərə daha tez rast gəlinir. Talasemiya necə? Hansı regionda daha çoxdur? Hansı regionda daha az rast gəlinir? Və bu nədən asılıdır? Talasemiya haqqında qısa biraz məlumat vermək istəyirəm ki, ilk dəfə 1925-ci ildə aşkarlanmışdır. Talas Yunan dilində dəniz, emia isə qan deməkdir. Yəni, bu daha çox ilk dəfə dəniz kənarı ölkələrdə rast gəlindiyinə görə buna bu ad verilmişdir. Və Azərbaycanla bərabər Asiya, Afrika, Aralıq dənizi sahilləri ölkələri, Yunanistan, Türkiyə və Yaxın Şərq ölkələrində çox geniş yayılmışdır. Azərbaycanda isə əsasən cənub bölgələrində və Şəkidə, Zaqatala, Mingəçevir, Gəncə burada daha çoxlu təşkil edir. Ümumilikdə isə talasemiya mərkəzində 1500 talasemiyalı pasiyent müalicə alır. Qeydiyyatdadır. Bəli, qeydiyyatdadır, müalicə alır. Onlardan həm ağır, həm orta, həm yüngül formada olanlar var. Onu da qeyd etmək lazımdır ki, bax, həmin o qeydiyyatda olan pasiyentlər təbii ki, mütəmadi olaraq nəzarət altındadır. Amma qeydiyyat olmayan pasiyentlər də var, təbii ki. Onların qeydiyyata düşməsi prosesi necə icra olunur? Çətindirmi, asandırmı? Nə etməlidirlər? Bəlkə ekranın qarşısında indi əyləşən tamaşaçılar var ki, onlar qeydiyyata düşmək istəyirlər. Nə etməlidirlər? Hara müraciət etməlidirlər? Bundan əvvəl sadaladığım, əgər o simptomlardan hər hansı biri özünü göstərərsə körpədə, valideynlər həkimə müraciət edirlər, pediatra və pediatr qan analizi tələb edirsə, əlbəttə ki, ora baxan
çatanda orada ciddi qan azlığı, hemoglobin çaşmamazlığı gördüyü zaman o yönlendirir hematologa. Ve burada şüphelenir ki ya talasemiya ya leykoz, yani bu qan hastalıklarında hemoglobin aşağı olduğuna göre yönlendirir onu hematologa ve her ikisinden analiz verirler. Eğer talasemiya diagnozu koyulursa artık orada qeydiyyata salınır ve mütəmadi olarak, yani dərəcəsindən, xəstəliyin dərəcəsindən asılı olarak müalicəyə ehtiyacı olur. Ola bilsin onda yüngül forma, orta forma, ağır formadır. Bunu həkim nəzarət etdikdən sonra qərar verir hansı forma olduğunu ve ona uyğun müalicə tərtib edir. Yaxşı, bəs talasemiyanın qohum evlilikle her hansı bir bağlılığı var mı? Çünkü belə bir fikirler de var ki, yəni qohum evliliyin nəticəsində talasemiya bəli yarana bilir. Nə qədər düzgün fikirdir bu? Xeyr, bu doğru fikir, mən bunu hesab eləmirəm. Ümumiyyətlə Azərbaycanda qeyd etdiyim kimi 6% əhalinin 6%-dən çoxu talasemiya daşıyıcısıdır ve həmin bu 1500 talasemiya pasiyentlerin büyük əksəriyyəti qohum deyirlər. Fərqli-fərqli regionlardandır, bir-birlərinə uzaq olan insanlardır. Sadəcə bu irsi qan xəstəliyinə olduğuna görə insanlar belə fikirləşirlər ki, yəni qohumda varsa məndə də ola bilər, qohumla ailə qurulmasın. Dediyim kimi əvvəlcədən bunun analizdə yoxlanıla bilər, yoxlayıb rahatlıqla yəni ailə qurmaq olar. Və bir ailədə iki övlad da çıxa bilər mi bu xəstəliyi? Çünki genetik xəstəliklər 2 3 4 5 hər bir uşaqda, hər bir dünyaya gələn körpədə 25% ehtimalla bəli risk altındadır. Aydındır. Təşəkkür edirik sizə. Çox sağ olun. Asif, mən istərdim ki, sonda siz də müraciət edəsiniz. Sizin kimi talasemiyadan əziyyət çəkən insanlara nələri onlara tövsiyə edirsiniz? Hansı fikirləriniz, nəsihətləriniz, məsləhətləriniz var bəlkə? Talasemiyalı həyat biraz çox çətindir. Yəni belə hər ay, ayda iki dəfə, bir dəfə qan almaqla yaşayırlar. Dəmir preparatlar var, onlar çox əziyyətdir. Belə yəni şeydir. Amma nikbin olsunlar, məsləhət görürsünüz. Bəs ümumiyyətlə özün bir idmanla məşğul olub, dediyim kimi sağlamlığına fikir vererek özünü daha da motivasiya edirsən mi ki, yəni baxmayaraq ki, məndə talasemiya olması, daşıyıcısı olmasına baxmayaraq, mən digər fəaliyyətimi daha da aktivləşdirərək bir növ mübarizə aparmaq. Belə bir şeyler var mı? Yoxsa bədbinsən, yoxsa belə düşünürsən ki, necə yanaşırsan ümumiyyətlə talasemiyaya? Xeyr, əlbəttə ki, siz deyənlər kimi edirəm, məşq edirəm, nə edirəm, yəni sağlam insanlar kimi. Təşəkkür edirik sizə və arzu edək ki, bu yol bir qədər hamar olsun. Bilirik nə qədər çətindir, amma o çətinliklər sizə sizi qorxutmasın, daha da irəliyə aparsın, nikbin etsin. Arzu edirik ki, bütün çətinlikləri çox rahatlıqla dəf edə bilərsiniz. Təşəkkür edirik ki, bugün bizimlə bərabər oldunuz və bəlkə də ekran qarşısında sizin kimi bu xəstəlikdən əziyyət çəkən insan üçün bir nümunə oldunuz. Bugün talasemiyadan da danışırdıq. Nadir irsi xəstəliklərdən biri olan talasemiyanın bilirik ki, müalicəsi var, amma tam müalicəsi bu xəstəliyin yoxdur. Var mı? Bəli. Tam müalicəsi. Bəli, bu xəstəlikdən tam azad olmaq olur. Mən bunu qeyd eləmək istəyirdim. Cərrahi üsul. Bəli, Azərbaycanda artıq 2014-cü ilin may ayından etibarən ilik transplantasiyası həyata keçirilir. Doktor Nərgiz Əliyeva xanım tərəfindən, həmçinin mənim də övladım 2018-ci ildə bu əməliyyatı keçirmiş və 3 ildir artıq sağlam həyata qədəm qoymuşdur. Mən buna görə həm Nərgiz xanıma, həm onun kollektivinə, ümumiyyətlə mərkəzi təsis edib bizim istifadəmizə verən hörmətli Mehriban xanım Əliyevaya və daim öz qayğısını, dəstəyini bizim talasemiyalı pasiyentlərə göstərən Leyla xanım Əliyevaya çox təşəkkür eləmək istəyirəm və valideynlərə demək istəyirəm ki, hər zaman bir ümid var, yetər ki, buna inanmaq lazımdır. Talasemiya mərkəzində indiyə qədər 98 əməliyyat həyata keçirilmişdir və onlardan 90-ı uğurla başa çatdırılmışdır.
çok çətin əməliyyatdır və bu çətin yolda sizə də uğurlar arzu edirəm. Siz də yani yaxından sizə toxunan bir məsələdir. Arzu edirəm ki bir daha belə çətinliklərlə heç vaxt rast gəlməyəsiniz, rastlaşmayasınız. Talasimiyadan danışırdıq. Talasimiya ilə necə mübarizə aparaq? Qonağımız Azərbaycan Talasimiya Federasiyasının idarə heyətinin üzvü, ictimaiyyətlə əlaqələr üzrə məsul şəxs Şəbnəm xanım Qurbanova idi və Talasimiya Federasiyasının üzvü Asif Əbdurrahmanova idi. Təşəkkür edirik sizə. Çox sağ olun, təşəkkür edirik. Can sağlığı arzu edirik sizə. Qısa aradan sonra yenə də bərabərik. İndi deyin görüm ev işləriylə aranız necədir? Mən elə studiyada sorğu keçirim balaca bir su. Aysel, ev işləriylə aran necədir? Mən evi təmiz saxlamağı çox sevdiyimə görə burdan belə bir nəticəyə gəlmək olar ki, ev işləriylə aram çox yaxşıdır. Aha, laf yaxşı. Ev işləriylə arası yaxşı olanlar da, olmayanlar da hamı ekran başına. Çünki texniki dəstək rubrikasında elə bir cihazdan danışırıq ki, o hər evdə var və onu necə düzgün seçək. Məsələ bundadır. Qısa aradan sonra bərabərik. Bəlkə bir özündə qalxasan, xanım göz. Yaxşı, yaxşı, burada bunu. Təmizdir, təmiz. Studiyamız təmizdir. Aha. Studiyamız nə qədər təmiz olsa da yenə toz soğurana ehtiyac var. Nəinki studiyada, hər bir evdə toz soğurana ehtiyac var. Bəs o toz soğuranı biz necə düzgün seçməliyik ki, uzun müddət bizə xidmət etsin, həm də qənaətli olsun, çox pul xərcləməyək. Cihazlara ümumiyyətlə mən sevmirəm, çox bahalı elektrik cihazları nəyə görə? Çünki onlar müəyyən vaxtdan sonra onsuz da xarab olurlar. Bu da normaldır. Əgər o cihazı biz tez-tez işlədiriksə, ona böyük miqdarda bir pul xərcləmək mən düzgün hesab etmirəm, amma siz hesab edirsinizsə, bunu edə bilərsiniz. Nə soruşmaq istəyirəm? Əgər biz hər hansı bir cihaz alırıqsa, onun nə qədər istifadə edəcəyimizi düşünməliyik? Yəni, o il nə qədərdir? Aha. Deməli, bundan öncəki toz soğuranım düz 9 il mənə xidmət etdi. Amma gündə 3 dəfə də elə olurdu ki, o işləyirdi. Çünki uşaqlar balaca olduğu üçün evdə vəziyyət özünüz bilirsiniz. Necə olur uşaqlar balaca olanda və elə olurdu ki, nə isə tökdülər, xırda bir şeydi, nədirsə və onu dərhal təbii ki, toz soğuranla götürmək lazımdır. Nəyə diqqət etməliyik? Əsas toz soğuranın gücünə diqqət etməliyik. Neçə min wattdır toz soğuran və hansı funksiyalar var? Qeyd edim ki, indi mağazalarda çeşid çox-çoxdur. Və 9 ildən sonra toz soğuranım xarab olandan sonra mən mağazalara üst tutdum. Və baxanda artıq başım fırlanırdı ki, hansını seçim, hansını seçim. Amma özüm özümə dedim, yox, sən texniki dəstəyi aparırsansa, eləsini seçməlisən ki, həm qənaətli olsun, həm də funksional olsun. Təzə toz soğuranındır, mübarək. Sağ ol, çox sağ ol. Deməli, indiki müasir toz soğuranların, bax bu, deməli, tutacağında artıq o funksiya var ki, sən tənzimləyə bilərsən, buradan idarə edə bilərsən ki, xalçanın üstünü təmizləmək istəyirəm, yoxsa döşəmənin üstünü təmizləmək istəyirəm, yoxsa başqa bir yeri təmizləmək istəyirəm. Amma bu cür toz soğuranlara mən üstünlük vermədim. Nəyə görə? Çünki funksional deyil. Burada o cihazın, yəni o hissəsi xarab olandan sonra bütün toz soğuran işə yararsız olur. Yəni, bu boyda cihaz özü işə yararsız olur. Təsəvvür edirsən. Bəs o toz soğuranın necə uzadırsan? Mən belə başa düşdüm ki, oradan uzanır, düzdürmü? Uzadmırsan. Bax, buradan, misal üçün, idarə olunur. Sən, misal üçün, bax, indi burada döşəmədir, düzdür. Döşəmədən sonra keçirsən xalçıya, düzdür, dəyişməlisən. Sən buradan dəyişməyə vəzinə, buradan dəyişirsən. Çox rahatdır, düzdür. Əslində, evdar xanımları düşünüblər və düşünüblər ki, qoy rahat olsun. Rahatdır, amma funksional deyil. Bir müddətdən sonra o xarab olur.
Aha. Bəli, o xarab olur və bir dənə bax, bu tutacağa görə bütün tozsoğran yəni qalır yararsız vəziyyətdə. Hə, xatırladım, doğrudur. İkincisi, tozsoğranın bu borusu. Aha. Buna diqqət etməlisiniz. Baxın necədir. Bu həm borudur, yəni görürsüz hamardır, həm də üstündən sırınma kimi. Bəli. Görürsüz, bu da o deməkdir ki, boru sizə heç bir problem yaratmayacaq. Mən də ümid edirəm və bu ümidlə almışam. Və eyni zamanda tozsoğranın gücü çox ola bilər, amma özü nə qədər qıvraqdırsa, baxın, rahatdır, görürsünüz, balacadır, qıvraqdırsa, evdə saxlamağa çox rahat fırlanır hər yerə. Evdə saxlamaq üçün də hansısa bir dolaba qoya bilərsiniz, elə də böyük bir yer tutmur. Marka olaraq istənilən markadan seçə bilərsiniz. Mən Almanya markasına üstünlük verdim. Nəyə görə? Artıq son zamanlar nəyə görəsə həmin markaya üstünlük verirəm. Sınaqdan keçirirəm. Baxım, görüm yəni necə olacaq. Hə, bir də tozsoran alırsınızsa, çalışın ki, o müasir o LED displeylər, müəyyən o rəqəmsal texnologiyalar, hansısa bir ekran var, baxırsınız ki, üstündə, onlar olmasın. Yəni, nə qədər sadə, ümumiyyətlə, təkcə tozsorana aid deyil, bütün elektrik cihazlara aiddir. Nə qədər sadə, nə qədər asan olsa onu işlətmək, bir o qədər o cihaz sizə daha çox, daha uzun ömürlü olaraq xidmət edəcək. Hı-hı. Daha sonra borunun burada tənzimləməsi var. Bu da hər tozsoranda olmur, qiymət segmentindən asılıdır. Daha ucuzlu tozsoranlar var, haradasa 140-150 manat civarında. Onlarda bu tənzimləyən sistem olmur və bundan əlavə onlarda bu borular plasmas olur. Çalışın ki, bir qədər artıq ödəyəsiniz pulu, amma bunların hamısını dəmir. Dəmirdən olanları alasınız və dəmirdən olan o deməkdir ki, keyfiyyətli olacaq və uzun müddət sizə xidmət edəcək. Alanda şnura da fikir vermək lazımdır. Hı-hı. Çünki bu birbaşa naqilə qoşulur və şnurun keyfiyyətli olması və uzun olması şərtdir. Amma mən deməli tozsoran seçəndə daxil olurdum mağazaya. Mağazada məsləhətçilər məndən soruşurdular ki, neçə otaqdır. Mən deyirdim, nəyə görə siz otağı soruşursunuz? Deyirdilər ki, çünki elə xanımlar var ki, tozsoranı birbaşa qoşur naqilə, tutalım ki, dəhlizdə. Və bütün evi söndürmədən, istirahət etmədən, yəni cihaz çalışır. Bu da cihaza çox böyük yük verir. Bunu etmək olmaz, düzgün deyil. Və tutalım ki, bu cihaz haradasa bir 10 il rahat sizin üçün xidmət edə bilərsə, onu siz avtomatik yarı-bayarı kəsin, uzağı 5 il. Sizə xidmət göstərəcək. İndi müasir yəni mağazalarda tozsoran əsasən konteynerləndir. Bu tozsoran da misal üçün konteynerləndir. Mən göstərmək istəyirəm. Çox rahat özdə açılır. Hər zaman buna diqqət edin ki, rahat açılsın. Bu tozsoranın iki funksiyası var. Deməli, həm konteynerlə bunu çalışdıra bilərik, işlədə bilərik. Konteyner çox asan çıxır. Bir qədər içində burada bəzi şeylər var. Amma ki, və torba. Eyni zamanda görürsünüz, iki funksiyası var. Torba ilə də işlədə bilərsiniz bunu, konteyner ilə də işlədə bilərsiniz. Mən konteyneri sevdiyim üçün, torbalardan uzaq olduğum üçün üstündə əlavə torbası olur, komplektasiyasına daxildir. Və o torbanı bir aydan bir mütəmadi olaraq dəyişməlisiniz. Filtrlara gəldikdə, filtrlər hər zaman, yəni işləndikdən sonra yuyulsa yaxşı olar və ildə bir dəfə həmin filtrləri dəyişsəz, tozsoranınızın ömrü uzun olacaq. Nəyə görə? Çünki bu filtrlərin ildə bir dəfə dəyişməməsi ona gətirib çıxaracaq ki, mühərrik yana bilər. Ona görə mühərrik yanmasın deyənə bunları, yəni elə də böyük bir məbləğ deyil, 5-10 manat civarında bu filtrlər dəyişmək olur. İldə bir dəfə normaldır məncə. Daha sonra deməli, funksionallığı üçün müxtəlif fırçalar olur üzərində. Məndə elə də çox deyil, yəni 3 fırçası var. 3 fırçadan da açıq etiraf edim ki, o qalan o 2 fırçanı nadir hallarda işlədirəm. Əsas işlənən 1 fırçadır və cəmi 3 dənə mudu var. 3 deməli funksiyası var ki, döşəmə, xalça və daha bir funksiyası var ki, kreslo və divanları təmizləyə bilərik. Bax, bu tozsoranda var o funksiya. Bunlar və salam 3 dənə görsən, çox asan və minimal. Bəs yer tutmağı baxımından nə qədər rahatdır? Çünki elə adamlar var ki, mən siz biraz əvvəl qeyd etdim, robot tozsoranlara üstünlük verirlər, çox balaca yer tutur təbii ki. Əziyyət də çəkmirlər, özləri üçün təmizdir. Bəli. Robot tozsoranları müasir dönəmdə çox
əlverişlidir. Nəyə görə? Çünki sizin vaxtınıza da qənaət edir və evi də özü təmizləyə bilərəm. Mənə görə, mənim üçün funksional deyil. Evimin şəraitini nəzərə alanda və müəyyən şeyləri nəzərə alanda ki, bu mənim üçün nə qədər faydalı olacaq, bu cihaza üstünlük vermədim. Amma mağazada seçim çoxdur və elə məsləhətçilər də daha çox robot tost soran almağınız üçün sizi sövq edəcəklər mağazaya gedəndə. Rəfiqələrim də işlədirlər. Biz də burada səma gətirmişdi, işlətdi. Hı. Rahat bir şeydir, təbii ki. Amma əgər sizin evdə döşəmə imkan verirsə. Çünki bəzi robot tost soranlar var ki, onlar xalçanın üzərinə qalxa bilmirlər. Elə xalçanın deməli, xofundan da asılıdır. Nə qədər hündür olsa xalça, bir o qədər çətin olacaq o robot tost sorana, o xalçanın üstünə qalxsın. Hı -hı. Bax belə. Amma funksionallıq və qıvraqlıq o cümlədən də yer tutmaq məsələsinə gələndə, görürsən nə boydadır? Çox balacadır. Hı -hı, hı -hı. Əslində bunları çıxardanda biz görürük ki, tost soran özü çox balaca, yüngül. Bax, gör necə yüngüldür. Əslində, ha, yüngüldür. Yüngüldür, görürsən. Hı, yüngüldür, sən yerə qoy, fırlat, gör necə qıvraqdır. Çox rahat fırlanır. Bəs naqilini necə yığırıq? Naqilini də yığmaq üçün heç nə etmək lazım deyil. Naqili elə özü gəlir, yavaş-yavaş. Oradan çıxardan da özü gəlir. Avtomatik olaraq yerinə oturur. Bax belə, əziz dostlar. Təmizləməsi necədir? Necə təmizləməsi? Yığılmaq mı lazımdır? Aha, bax, konteyner işlədirsinizsə, konteyneri çıxardırsan, bir dənə də əsas məsələ nədir? Bunu 9 il əvvəl aldığım pulisosda da, toz soranda da konteyner idi. Amma o tozları presləmirdi. İndi müasir toz soranlar, konteyner baxırsan ki, presləyir və çıxardan da görürsən ki, toz artıq belə yayılmış vəziyyətdə deyil, preslənmiş vəziyyətdədir. Bu da daha bir üstünlüyüdür. Və onunla da sən daha çox yer toz soranlaya bilirsən. Təbii ki, daha çox yer yığışdıra bilirsən və eyni zamanda da toz ətrafa saçmır. Sən o konteyneri açanda preslənmiş olur. Konteyneri açırsan, tozunu çıxardırsan, təmizləyirsən, yuya da bilərsən. Mən yumağa üstünlük verirəm ki, konteyner təmiz qalsın. Yuyursan və quruyandan sonra təkrar konteyneri yerləşdirirsən. Vəssalam. Filtrları da yuya bilərsən. Hələ təzədir, filtrlarını yumamışam. Amma müəyyən dövrdən sonra, hər istifadədən sonra filtrları yumağa başlayacaq. Bir də bir məsələ var ki, evində heyvan olanlar üçün indi xüsusi toz soranlar var və o xüsusi toz soranların üzərində xüsusi fırçalar var. Yəni, o heyvanların tükünü toplamaq üçün. Bəli. Mənə evimdə heyvan olmadığı üçün lazım gəlmədi. Amma kimin ki evində heyvanlar var, baxdım o fırçaya da, çox gözəl fırçadır, dövr edir və o dövr edə o tükləri çox rahat şəkildə yığır və o fırçaya dolayır. Buna görə də hər yer təmiz qalır. Elə onu mən də soruşmaq istedim. Çünki həqiqətən də xüsusilə də pişik saxlayanlar əziyyət çəkirlər onların tükündən. Və əgər o funksiyası da varsa, mənə elə gəlir ki, onlar üçün də çox əlverişlidir. Elə funksiyası olan toz soranlar da var. Və əsas məsələlərdən biri də səsinin o qədər də çox olmamasıdır ki, siz tənzimlədikcə o səs də azalacaq. Misal üçün, çox asan şəkildə orta rejimə qoyandan sonra, orta muda qoyandan sonra o qədər də səs çıxmır. Yəni, alanda bunlara da nəzər yetirsəz, diqqət etsəz, yaxşı olar. Amma əsas məsələ təbii ki, funksionallığıdır. Funksionallığı nə qədər sadədirsə, funksiyalar nə qədər azdırsa, bir o qədər yaxşıdır və eyni zamanda da toz soranın və istənilən elektrik cihazın gücünə mütləq fikir verməliyik. Əgər o güclüdürsə, sizin işığınız da az gedəcək, öz enerjiniz də az gedəcək, daha uzun müddətli olacaq və evi təmizləyərkən daha effektiv olacaq. Gözünüz bizdə olsun, texniki dəstəkdə hər zaman sizə faydalı olan cihazlarla sizi tanış edirik. Evinizdə, məişətinizdə işinizi daha da asanlaşdırmaq istəyirsinizsə, bizə baxın texniki dəstəyə. Qısa aradan sonra yenidən bərabərik. Necə düşünürsən? Bax, texniki dəstəkdən danışdın və ümumiyyətlə, insanlar inanırlar ki, və belə bir fikir də var ki, ümumiyyətlə, texniki əşyalar, evdə istifadə olunan əşyaların qiyməti onun keyfiyyətindən xəbər verir. Bu, doğrudan da mı belədir? Necə düşünürsən? Yəni, qiymət ə qədər yüksəkdirsə, deməli, onun keyfiyyəti də o qədər yaxşıdır. Artıq mən deməzdim elədir. Çünki istənilən qiymət segmentinə uyğun keyfiyyətli məhsul tapmaq olar. Amma hər zaman çalışın ki, orta qiymətə bir məhsul götürəsiniz. Nəyə görə? Nə baha olsun çox, nə də ucuz. Bir də görürsən, elə orta segmentdə o qədər funksional və
keyfiyyətli bir məhsul tapa bilirsən ki, o uzun illər sənə xidmət edir. Və yavaş-yavaş keçək sosial mediaya. Görək insanlar nələr paylaşırlar. Xüsusilə də bu kimi lifehackları, istər texniki əşyalar, evdəki əşyalar barəsində sosial mediada da daha çox paylaşırlar ki, digərlərinə də örnək olsun, nümunə olsun, kimsə almaq istəsə faydalansın. Və bir həkimin tətbiq etdiyi üsuldan istəyərdim danışaq. Pediatrdır və o apardığı əməliyyatlardan sonra çox fərqli formada əməliyyat etdiyi yerlərin üzərini bəziyərək bir növ uşaqlarda sevinç hissi yaradır. Və o demək olar ki, özü öz əli ilə şəkilləri çəkir və uşaqların o əməliyyat olunan hissələrinə bir növ şəkillər çəkərək yapışdırır. Bununla da bir növ uşaqlar hansı əməliyyatdan sonra orada bir hansı bir iz görmürlər, əməliyyatın izi görmürlər. Sevdikləri cizgi filmlərdən olan personajların bəli, qəhrəmanları görürlər. Çox gözəl addımdır və mən buna bənzərini mən harada görmüşdüm. Diş həkiminə gedəndə gördüm onun plomplar, təbii ki, dişə plomplar qoyulur və s. və gördüm onun və yaxud da ki, breketlər. Kənarda fərqli rənglərdə plomblar və breketlər var. Tutub bunu kimlər istifadə edir? Bu uşaqlar üçündür. Çox gözəl idi. İstədiyiniz rənglərdə uşaqlar seçirlər və plomblardan istifadə edirlər. Eyni keyfiyyətdir. Sadəcə olaraq ola bilər ki, uşaq istəyir ki, işindəki plombu, axı konfet, şirniyyatı çox sevirlər bizim uşaqlar. Bu çox gözəl yanaşmadır. Əslində, uşaqlara fərqli bir formada, onlara olan, həkimi olan münasibəti... Həkim fobiyasından bir növ uzaqlaşdırırlar. Bəli, məhz həkim fobiyasını aradan qaldırmaq üçün belə bir üsuldan istifadə edir həkimlər. Həm də pediatrların bir də görürsən ki, o geyindikləri, geyimləri daha şən olur, daha rəngarəng olur. Başlarına taxdıqları o papaq, həkim papağı, maska daha rəngarəng olur ki, uşaqlar o qədər də qorxmasınlar. Əslində, o maskaya daha çox diqqət ayırsınlar, nəinki hansısa bir narahatlıqlarına. Daha bir burada status var. Albert eyni şey edir, yazır ki, statistikaya görə Azərbaycanda hər 1000 nəfərə 148 avtomobil düşür, 127-si minik avtomobildir və hər 100 ailəyə düşən şəxsi minik avtomobillərinin sayı 56-dır. Uzaqdan bizim ailənin maşını hanı sualınızı hiss edirəm. Bu, orta statistik göstəricidir. Məsələn, kiminsə 10 dənə maşını var, sizin isə maşınınız yoxdur. Hər ikiniz üçün statistika çıxaranda orta hesabla 10 üstəgəl 0 drop 2 bərabərdir 5 nəticəsi alınır. Mənbə Dövlət Statistika Komitəsi marja və onu qeyd etmək lazımdır ki, bəzən baxırsan ki, həqiqətən də bir ailədə, misal üçün, həyat yoldaşlarının hər ikisinin avtomobili var, amma digər ailədə heç bir dənə də avtomobili yoxdur. Və yaxud bir ailədə 3 ovlad varsa, 3-ünün də avtomobili var, amma digər ailədə elə həmin situasiyadır, həmin 3 ovladı var ailənin, amma onların yoxdur. Yəni, statistika belə hesablanır. Əslində, mənə elə gəlir ki, düzgün statistikadır və bir ailədən 3 maşının çıxması görünə qədər tıxaca gətirib çıxarır şəhərdə və nəzərə alsaq ki, bəzən insanlar xırda kiçik maşınları sevirlər, amma daha geniş, ailəvi avtomobil olsa və o hər kəsə xidmət edə bilsə, mənə elə gəlir, avtomobillərin də sayı az olar və tıxacıların da sayı az olar. Necə düşünürsə? Yəni, mən adamlar tanıyıram ki, maşın alanda, avtomobil alanda düşünürlər ki, böyük olsun, uşaqlar da ora yerləşə bilsin, yəni ailəvi harasa gedə bilsinlər. Amma elə insanlar da var ki, deyir ki, 2 nəfərli olsun, onda elə olanda onun həyat yoldaşı da ayrıca maşın almaq istəyir, ola bilər övladı varsa onlar da almaq istəyirlər. Belə-belə-belə-belə mənə elə gəlir, sayı artır və funksionallıq azaldıqca. Şəxsi seçimdən asılıdır. Misal üçün, elə ailə var ki, doğrudan da böyük bir ailədir və ailə üzvlərində, misal üçün, ər bilir ki, həyat yoldaşı aparacaq uşaqları da məktəbə, bütün o məişət qayğıları da onun üzərindədir, o iri avtomobili xanıma alır. Amma özü daha kiçik avtomobil idarə edir və yaxud ümumiyyətlə avtomobil almır. Belə hallar da olur. Yəni, müxtəlif cürdür, yəni şəxsi seçim məsələsi. Bəli, şəxsi seçimdir və bir gözəl xəbərlə istəyərdim paylaşaq. Twitterda qarşıma çıxdı, film aç səhifəsi paylaşıb. Cihava Beynəlxalq Sənədli Film Festivalında Azərbaycan filmi də mübarizə aparacaq və Türkan Hüseynovanın çəkdiyi Papanin qısa filmi festivalın Short Joy bölməsində yarışacaq. Bölmənin qalibi olan film ən yaxşı qısa sənədli film kimi dəyərləndirilir, uğurlar arzu edirik. Dünən mən bu haqda bir sıra postlar gördüm, Papanin paylaşılır, dedim, görəsən nə məsələdir. Araşdıranda Twitterda da qabağıma çıxdı, qarşıma çıxdı və gördüm ki, aha, qısa filmlər festivalı keçirilir səndimə, Çekiyadadır. Və
bizim de filmimiz həmin o film festivalında yarışır. Uğurlar arzu edirik. Ümumiyyətlə bu film sahəsində olan o inkişafı görəndə adamda bir sevinç hissi yaranır ki, nəhayət Ağ-Qara filmlər olsun. Xüsusilə də mən müəllif filmlərini və qısa metrajlı filmləri çox sevirəm. Qısa olur, ingilislərdə ümumiyyətlə belə bir söz var. Short and sweet. Qısa olur və istədiyi mesajı o qısa filmlə bir neçə dəqiqə çatdıra bilir. Bəli, mən çox sevirəm. Həm də məna orada tamamilə fərqli olur. Səni daimi düşündürür. Sanki onlar daha dərin olur. Daha dərin məna daşıyır sanki həmin filmlər, elə deyil? Bəli, və onlar məişətin elə bir mövzularına toxunulur ki, sənədli filmlər və müəllif filmləri bizim heç ağlımıza da gəlmir. Otur baxanda deyirsən ki, "A, doğrudan da, yəni belə mövzu var, belə problem var, belə məsələlər var." Yəni o qədər məişətin lap dibinə gedib mövzu çıxardılar ki, oradan adamı heyrətləndirirlər. Psixoloq kimi. Bəli, psixoloq kimi. Şuur altında. Ona görə də bu filmin də uğur qazanacağına, bəli, inanırıq və Türkan Hüseynovaya da biz uğurlar arzu edirik. Talib Sultan yazır ki, istənilən taksidə Eyyub Yaqubovun mahnıları təsadüfi olaraq radioda səslənirsə, şoförlər reflektiv olaraq radionun səsini avtomatik qaldırırlar. Eyyub dəyərdir. Bakı şansonunun öndəridir. Mən deyərdim ki, nəinki taksilərdə, bilmirəm, hər yerdə. Ümumiyyətlə, Eyyub Yaqubovun mahnıları hər zaman Abşeronun mənim mahnısını mən çox sevirəm və hansısa avtomobildən onun səsi gələndə bir növ insanı, baxmayaraq ki, sənin avtomobilin deyil, fərqli maşından gəlir musiqi, səni bir növ aparır. Dəniz kənarına. Çıxırsan bir özünü səmadan Abşeronu seyrədən biri kimi hiss edirsən, o qədər mahnının ecazkar təsiri var ki, insanı bir növ aparır və səni düşündürür və yenidən Abşeronu sevməyə vadar edir bir növ. Ona görə də Eyyub Yaqubovu hər zaman oxumasını, ifa etməsini arzu edirik. Pandemiyanın yenicə daxil olduğu, həyatımıza daxil olduğu vaxtlardır və insanlar çaşqınlıq içindədir. Həqiqətən də evdə qal şuarı ilə hər kəs evdə qalıb, biz də o vaxt evdən elə bir iş aparırdıq onlayn olaraq. Və bu məqamda İnstagrama daxil oluran Eyyub Yaqubovun Bakı Şəhər Mədəniyyət Mərkəzi idi, səhv etmirəmsə təşkilatçı, Mədəniyyət Nazirliyi ilə bərabər Eyyub Yaqubovun canlı konserti və bir rayal arxasında oturub. Təsəvvür edirin ki, rayalın elə də köklənməyib də, yəni elə də şux vəziyyətdə deyil o rayal. Amma Eyyub Yaqubov o vəziyyətdə olan rayalda necə ifa edirdi. Və bizim aparıcılar da Fatih, Rəvan, hamısı oturublar. Hamı bir-bir komment yazır. Kim hansı mahnını istəyir, hamısı, hamı yazır və bir mahnı var. Nananan, əzizim. Nananan, əzizim də məncə o mahnı adı. Ay, sağ ol, bax o mahnı. Bax, həmin kadrlardır, bəli, bəli. Həmin kadrlardır. Və o əzizin mahnısını, axırda Eyyub Yaqub dedi ki, rayal uyğun deyil, ifa edə bilmirəm. Rəvan da yazdı, mən də yazdım, Fatih də yazdı ki, əzizim, əzizin mahnısı. Bəli. Bakı yaxşıda. Ay, gülsən mənzarı. Bəli. Biri çox gözəl musiqidir. Hətta rayalın qapağını da açmayıblar, Aysel. Düşün, yəni o dərəcədə yadlarından çıxıb belə görünür ki, yəni musiqinin təsirindən hər şey yadlarından çıxıb. O qapaq açılmalıdır ki, səs daha gözəl yayılsın. Amma o şəraitdə belə Eyyub Yaqubov yaradırdı. Və burada bir post var. Əslində, oxuyandan sonra bir qədər insan o dəqiqə düşünür ki, həqiqətən də doğrudur. Benjamin Perks paylaşıb və qeyd edir ki, insanlar çox vaxt demirlər, mən səni çox istəyirəm və yaxud mən səni sevirəm. Onlar bunu başqa sözlərdən istifadə edərək hissələtdirirlər. Bu da nədir? Sağlam ol, yemək yemirsənmi? Və yaxud da ki, evə çatanda mənə zəng elə, xəbər elə ki, yəni evə çatmışsan, mən bunu sənin üçün hazırlamışam. Yəni bunlar insanın, digər bir insana olan sevgisinin, qayğısının göstəricisidir. Bəzən adamlar var ki, deyir, bunun fərqinə varmırlar, bu qayğıdan, bu diqqətdən bəlkə də bezirlər, amma fikirləşirlər ki, o mənə səni çox istəyirəm və yaxud səni sevirəm demir. Və yaxud adi qəbul edirlər. Adi qəbul edirlər, amma əslində, bəli, bu özü də bir sevginin göstəricisidir, evə çatanda mənə xəbər elə və yaxud da ki, sənin üçün görünə hazırlamışam, mən sənin üçün pişirmişəm. Bəli, bəli. Ona görə bu sözlərə də gəlin gündəlik həyatımıza diqqət yetirək. Yəni, bu sözləri birləşdirən ümumi sözlərdən deyil, onun hissələrinə diqqət yetirsək, əslində insanlar arasında sevginin, bax, çox istəməyin nə qədər böyük olduğunun fərqinə varmış olaraq. Detallar daha önəmlidir. Detallar, bəli, detallara gedəndə əslində hər şey tamamilə fərqli görsənir, daha gözəl görsənir.
Və burada postlardan daha biri diqqətimi çəkdi. Lyon'da deməli belə bir insan yaşayır. Çox yaradıcı bir insandır. Adı Eminem'dir. O deməli kənarda olan o trotuar Azərbaycanca necə deyilir? Səkiləri. Hı-hı. Hə. Səkilərin cərrahı adlandırıblar onu. Ha-ha. Kənardakı səkilərə bir mozaika yapışdırır. Hansı səkilər ki, artıq pozulub, formaya salır. Bərpa edir də. Bərpa edir, bəli, amma onun fərqli formada. Bu əl işi deyə təsəvvür edirsiniz. Çox gözəl. Bir növ şəhərə də gözəllik qatır. Şəhərə rəng qatır, gözəlliyi qatır və eyni zamanda da əl işi olduğu üçün çox dəyərlidir bu. Amma yəqin ki, bunu öz təşəbbüsüdür də. Yəni, heç gör nə qədər çox sevəsən ki, şəhəri. Şəhəri, bəli. Sən öz əməyini bundan əsirgəməyəsən və özün üçün, öz təşəbbüsümlə, öz hesabına, bax, bu cür gözəlliklər oradakı yaradasan. Oradakı çatların üzərlərini bağlayır, bəli, və orada müəyyən, bax, yerlər var ki, orada hansısa bir qüsurlar var, onları düzəldir. Hı-hı. Görün necə rəngə, rəngləri də gözəldir, müxtəşəm. Rəngləri də gözəldir, bəli. Nə vaxtsa Lyon'a getsəz, yəqin ki, rastlaşacaqsınız. Mütləq gedib. İndi gör nə qədər insan var ki, məsəl üçün, yolu Lyon'dan düşəcək əslində. Və bu qarşısına çıxana sonra düşünür ki, gedim oranı da görüm, necə olan bir yerdə əslində. Və mən burada bir postu mən bir neçə dəfə qarşıma çıxmışdı. Əslində, görəndə çox təəccübləndim. Söhbət pingvinlərdən gedir. Pingvinin biz kənardan baxırıq, ağ, qara, özləri üçün belə qəşən-qəşən yeriyən, şirin, bəli, bir quşlar kimi biz təbii ki gözümüzün qarşısında canlanır, amma onların tükünün, yəni tük deyək də biz ona başqa nə deyə bilərik? Tükünün lap dərininə getsək, əslində xəz. Onlar çox bir-birinə sıx olan, bax bu cür tükcüklərdən ibarətdir. Və çox dərinə gedən də əslində tamamilə fərqli bir belə deyək, mənzərə ortaya çıxır. Əslində mən bilmirdim onlarda tüklər var. Mən düşündüm ki, onun dərisidir. Amma sən demə, o qədər bir-birinə sıxdı ki, tükcüklərdən ibarətdir. Və bu onları... Qalınlığı. Bəli, bəli. O onların bədənini 38 dərəcə isti saxlayır. Yəni ona görə də onlar buzun üzərində gözəl formada uzanırlar, kef eləyirlər, soyuq suya girirlər. Təbii ki, bu da onların məhz dərilərinin üzərində olan bu sıx qoruyucu təbəqədən asılıdır. Bu mənim üçün bir yenilik oldu əslində. Çox da gözəl görsənir. Mən də bilmirdim. Mənim üçün də yenilik idi. Mhm. Və bir sonuncu da istəyərdim postu oxuyum. Squid Game. Bəli, məsələn, Squid Game haqqında istəyərdim bir məlumat da çatdırım. Baxmamışam hələ ona. Hələ sən baxmamışsan, yəqin ki, baxmaq istəmirsən, fikirləşirsən ki. Hə. Çünki biz Günay ilə daim bu barədə danışırıq və Günay deyir ki, yox, mən o filmə baxanlar arasında olmayacağam, mən ona aldanmayacağam, yəni o trendə uymayacağam, amma... Marketing kriyəsidir. Marketing, dəbə bəli. Salıblar, qəsdən. Qəsdən, dəbə salmayıblar. Sadəcə olaraq filmi bilirsən də, izləyənlərin sayı artıq 111 milyonu ötüb və bunu da biz keçən həftə də müzakirə eləmişdik ki, əslində bu məhz Asiyalıların sayının dünyada çox olması ilə əlaqədardır ki, onlar çox olduqlarına görə də filmə baxanların sayı çox olur. Çoxdur, yəni bu məntiq olaraq bəli. Və artıq aşkarlanıb ki, Squid Game oyunundan, yəni kalmar oyunundan dünyanın bir çox ölkələrində uşaqlar istifadə edir və heç də yaxşı formada istifadə etmirlər. Çünki filmin bir məqsədi var, filmin bir mövzusu var ki, pul üçün insanlar bir-birlərini qətlə yetirirlər və ölümə belə hazır olurlar və uşaqlar artıq bu filmin həmin o məqsədi istifadə edirlər özləri arasında oyunlarda və İngiltərədə artıq valideynlərə bir növ xəbərdarlıq edilib ki, öz uşaqların telefonlarını izləsinlər, baxsınlar, ümumiyyətlə onlar bu oyunlara, bu filmlərə necə baxırlar, necə tətbiq edirlər onlar gündəlik həyatlarında. Yəni artıq həyəcan təbili çalınır ki, bu film heç də yaxşı məqsədlər üçün istifadə olunmur. Əslində gözlənilən bir şey idi. Yəni bu filmi bir söz deyəcəm. Bilsən niyə görə bəli, baxmadım? Nəsə o filmin posterlərini görəndə sənin üçün təəccüblü gəlməyəcək, bilmirəm, tamaşaçılar üçün bəlkə təəccüblü gələcək. Enerji olaraq, hı-hı, ondan mənə müsbət, o posterlərdən müsbət enerji gəlmədi. Və o filmin posterlərinə baxanda Joker yadıma düşdü. Jokerin təsirindən mən uzun müddət çıxa bilmədim. Və İlaşqa da oradaydı. Yəni biz kinoteatrda getmişdik, baxmışdıq. Yəni ona o da ona da o qədər yaxşı təsir etməmişdi. Mənə də o qədər yaxşı təsir etdi. Bundan da nəsə bənzər bir enerji aldığım üçün heç maraqlanmadım. Yəni prinsipial deyil mənim üçün. Açıb baxa da bilərəm. Hı-hı. Yəni prinsipial bir mövqe deyil ki, mən o filmə baxmayanlar arasında olacağam. Yox. Sadəcə o enerji mənə xoş gəlmədi. Aqressiya təbliğ olunur. Yəni konkret olaraq aqressiya təbliğ olunur. Ona görə. Və kiçik bir
bir statistik məlumatı da vermək istəyirəm. Bu filmin çəkilişlərinə 21,4 milyon dolar pul sərf olunub və ilk 23 gündə təxminən 132 milyon insan serialın ən az 2 dəqiqəsini izləyib. Ən az. Onlardan biri də mən idim. Biraz izlədim və mənə o qədər psixoloji təsir göstərdi ki, mən izləmədim. Daha sonra gördüm insanlar paylaşdılar. Dedim, yaxşı, o izləyim görüm nədir. İzlədikdən sonra o insanların aqressiyasını görəndə mən də əsəbləşirdim ki, necə ola bilər ki, sən pula görə ən yaxın insanın həyatından keçməyə belə razı olursan. Və Netflix həmin onun təxminlərinə görə həmin insanların 89% serialın 75 dəqiqəsini, 66% isə ilk 23 gündə serial tam bitiriblər. Yəni və ümumiyyətlə qeyd eləsək kifayət qədər çox gərili bir serialdır. Gərili bir serialdır. 18 ya da 9 bölümdən ibarətdir. Amma düzdür, filmin sonunda bir pozitiv bir mesaj ötürülsə də, amma film boyu o qədər negativ, o qədər aqressiya var ki, yəni filmin sonuna gəlinə qədər sən sadəcə olaraq düşünürsən ki, bu nə idi mən baxdım və necə mənə necə pis təsir edir. Və mən gəl sosial media ilə artıq hələlik bu qədər yavaş, və biz yavaş-yavaş növbəti qonağımıza keçəcəyik. Bugün biz qadınlardan danışacağıq. O qadınlar ki, o qədər işləri ilə məşğuldurlar ki, yəni öz həyatlarında təsərrüfatla o qədər məşğuldurlar ki, onlar nə Squid Game-ə baxırlar, onlar heç belə vecilərinə deyil ki, ümumiyyətlə, hansı serial çəkilir, onlar üçün öz həyatları, öz kənd həyatları o qədər maraqlı, o qədər sevimlidir ki, ancaq başların daha çox çalışırlar bununla qatsınlar. Bu xanımlardan danışacağıq. Qısa aradan sonra qonağımız var. Oktyabr ayının 15-də bütün dünyada Beynəlxalq Kənd Qadınları Günü kimi qeyd olundu və biz bugün həmin bu mövzudan danışacağıq. Ümumiyyətlə, kənd qadınının günü necə olur və onlar gündəlik həyatlarına necə zövq alırlar? Təbii ki, qonaqlarımız var. FAO Azərbaycan Tərəfdaşlıq Proqramının Qadınların İqtisadi Güclərinin Artırılması layihəsinin rəhbəri Flora Poladova və FAO-da əməliyyatlar üzrə mütəxəssis Elməddin Namazov qonağımızdır. Xoş gəlmisiniz, hər ikiniz. Sabahınız xeyir olsun. Və elə bu ay ərzində Azərbaycanın müxtəlif bölgələrində kənd təsərrüfatı ilə məşğul olan qadınlarla görüşmüsünüz. İstəyirdim, bu təəssüratları paylaşasınız ki, ümumiyyətlə, qadınlar, məhz kənd bölgələrində yaşayan qadınların həyatı necədir, onların işləməyə olan həvəsi necədir, əzmindən danışasınız. Çox sağ olun. Hər gözəl suala görə. Bizim, yəni qeyd etməliyəm ki, bizim layihə qadınların iqtisadi gücünün artırılması layihəsi 2020-ci ilin yanvar ayından başlayıbdır. Yəni biz artıq o dönəmdən, o vaxtdan bəri qadınlarla mütəmadi olaraq görüşlərdə oluruq, onların təsərrüfatlarına baxış keçiririk, ehtiyaclarını qiymətləndiririk və yəni dediniz əzmindən danışım, onların həvəsindən danışım. Bu yəni qeyd etməliyəm ki, doğrudan da bizim kənd qadınları xüsusilə çox zəhmətkeş, fədakardırlar. Yəni, çünki ailə, onların o təsərrüfatda çalışmaları ailə büdcəsinə böyük dəstək verir. Yəni, kənd qadınları doğrudan da təsərrüfatda çalışaraq həm ailənin büdcəsinə töhfə verir, həm də balalarını oxutdurur, təhsilə böyük yatırım eləyirlər, yəni öz əməklərinlə. Bunu dönə-dönə biz eşitmişik, qeyd eləyiblər. Və qeyd edim ki, bir neçə ay öncə Kaspiyan Agro Beynəlxalq Kənd Təsərrüfatı sərgisi keçirildi. Həmin sərgidə mən də getdim, baxdım, iştirak etdim. Və sərgidə yeni texnologiyalar gördüm ki, kənd təsərrüfatı işlərində insanlara, fermirlərə həqiqətən də çox böyük dəstək olacaq, kömək edici. Bəs kənd təsərrüfatı sahəsində çalışan qadınlara necə? Bax, bu yeni texnologiyalar nə qədər faydalı olacaq? Əslində, çox maraqlıdır və maraqlı sualına görə ki, birbaşa olaraq kənd qadınlarının aqrar sahədə fəaliyyətini dəstəkləyəcək bir işdir və çox sevindirici haldır ki, artıq illərdir bu davam edir, ənənə halını alıbdır bu tip tədbirlərin keçirilməsi və innovativ avadanlıqların, müasir avadanlıqların ölkədə çalışan kənd təsərrüfatı işçilərinə təqdim edilməsi. Əlbəttə, bugün baxsaq görərik ki, innovasiya artdıqca
kəndlərdə və kənd təsərrüfatında qadınların da cəlb olunmasıdır. Çünki bilirsiniz, biz qadın kənddə də çalışsa və yaxud da digər fəaliyyətdə çalışsa da qadın bizə görə zərifdir və hər zaman çalışır ki, onun üçün ən yaxşı olan rahat iş şəraiti yaradaq. Təhlükəsiz, tam belə deyək, onun üçün lazım olan şəraiti təmin edəcək bir şərait olsun. Və innovasiyalarda artıq bu şəraiti yarada biləcək bir funksionallıq üzərində qurulur ki, məsələn, bütün texnologiyalar var ki, suvarmanıdır, becərmədir, evdə oturaraq belə sən idarə edə bilirsən. Hətta dronlar da var. Bəli, dronlar da, dediyimiz ki, məsələn, oturursan evdə texnologiyalar var, məsələn, öz smartfonunda istəyir soyuducu kamera olsun, istəyir suvarma sistemi olsun, istəyir təsərrüfata nəzarət olsun, becərmə olsun, hər bir şeyi marketinglə bağlı məsələlərdə artıq evdə edə bilirsən. Əlbəttə, bu da əlavə bir üstünlüklər yaradır ki, bizim xanımlarımız, xüsusilə gənc xanımlarımız, belə deyək də, verilişin bir adına uyğun olaraq bir diktaban da yəni, bir təsərrüfatı idarə edə bilsin. Məsələn, müasir istixanalar var ki, içəri girirsən, çox təmiz, səliqəli, heç bir yəni, çirkdən əlavə bir, belə deyək də, qadın üçün bir zərif, yəni, o prizmadan baxsaq, hər hansı bir təsir yoxdur. Yəni, çox rahat bir vəziyyətdə. Ona görə mən hesab edirəm ki, bəli, bu tip yeni texnologiyaların tanıdılması, ölkəyə gətirilməsi və təqdim edilməsi bu sektorda və biz müşahidə edirik ki, bu sektorda qadınların cəlb olunmasını və qadınların aktiv şəkildə sahibkarlıq fəaliyyətinin cəlb olunmasına böyük tövbə verir. Bu texnologiyaların sırf o kənd təsərrüfatı həyatına daxil olmaq üçün hər hansı bir treninqlar, hər hansı bir təcrübə keçirilirmi? Misal üçün, mən o suvarma üçün istifadə olan dronu görəndə təəccüb etdim. Amma onu necə idarə etmək lazımdır, necə istifadə etmək olar? Əlbəttə, biz FAO Azərbaycan hökumət arasında olan əməkdaşlıq üzrə proqram var. Proqram çərçivəsində layihələr icra olunur və layihələrin də əsas məqsədi birbaşa olaraq ölkə ehtiyaclarına uyğun icra edilir. Və təlimlər də ki, əlbəttə, bacarıqların artırılması əsas prioritetlərdən biridir. Müxtəlif sahə, kənd təsərrüfatı müxtəlif sahələrində və innovasiyaların ötürülməsində, həm bacarıqların artırılması, təlimlər keçirilir, sahə günləri təşkil olunur. Eyni zamanda inkişaf etmiş, yəni bu texnologiyanı tətbiq edən ölkələrə səfərlər təşkil olunur. Xüsusilə vurğulamaq istəyirəm ki, bu yaxında elə Flora xanım da iştirak edəcəkdir. Türkiyə, qardaş Türkiyə ölkəsində bizim bir səfərimiz planlaşdırılır. Həm xanımlarımızı, bu sahə çalışan xanımlarımızı və eyni zamanda digər bu sektora dəstək verən müvafiq institutların, təşkilatların, dövlət orqanlarının nümayəndələrini biz səfər edəcəyik ki, yəni öyrənsinlər ki, baxın, texnologiyalar, müasir, yəni bu qadın məşğulluğu, eyni zamanda qadınların biznes sektorunda iştirakı necə təmin edilir, necə dəstək verilir və həmin yanaşmaları öyrənib biz də ölkəmizdə bu işləri tətbiq edə bilərik. Bax, siz indi danışırsınız, siz danışdıqca mənim gözüm qarşında gəlir ki, kənddə yaşayan hər hansı bir qadın evdə oturub özü üçün dron idarə edir. Smartfonla. Heç gözümün qarşısına gətirə bilmirəm. Yəni ona görə yox ki, onlar onu edə bilməzlər. Heç biz özümüz də hansısa bir işi özümüz görməyi daha çox sevirik. Yəni necə onlar bu işlərə maraq göstərirlər? Məsəl üçün, mənim nənəm, həmişə mən kəndə gedəndə, nənəm öz işlərini özü görməyə çox sevirdi. Hər dəfə də deyədik, gəl sənə kömək edeyim, yox özüm görəcəm. Hətta o şəhərə gələndə də belə fikir qalırdı kənddə ki, yox mən getməliyəm, bunu eləməliyəm, bunu eləməliyəm. İndi təsərrüfatınıza gətirin ki, nənə gəlir kənddən şəhərə və dronla nə isə idarə edir. Yəni bu mənim üçün biraz utopik deməzdim, bir qədər xəyal kimi görünür, yaxınlar zamanlarda reallaşa biləcək bir şey kimi görünür. Yəni onlar nə qədər maraqlıdırlar ki, bunu özləri üçün tətbiq etsinlər. Yoxsa fikirləşirlər ki, yox, həşim, mənə dron lazım deyil. Mən özüm gedərəm, hər şeyi özüm edərəm. Suvarma ilə. Etibar etmirlər dronlara. Bir şey mən qeyd edim, Flora xanım da fikirlərini bildirsin. Əlbəttə, razıyam. Məsələ, innovasiyalara, yeniliyə keçid hər zaman vaxt aparır, müəyyən zaman tələb edir. Yoxsa nəzərə alsaq ki, bəli, vurğuladınız ki, müəyyən bir nəsil var ki, yaşlı nəsilmi deyək. Bunların, ümumiyyətcə, innovasiyalara keçidində müəyyən problemlər, maneələr yaranır. Amma çox maraqlı haldır ki, bəzən özünüz də müşahidə etmiş olarsa, hətta bu ictimai yerlərdə belə qadın yaşından asılı olmayaraq bu müasir, ən azı bu smartfonlardan istifadə edirlər. Bu müəyyən o ünsiyyət vasitələri var ki, bu məsafədən danışıqların aparılması, yaxınlar, nəzərlərin bunlar edirlər. Amma əlbəttə ki, bunun üçün də biz xüsusilə təlimlər, məsələn, proqramlar hazırlanır ki, innovasiyalar necə ötürülə bilər, hansı şəkildə ötürülə bilər. Məsələn, biz layihə çərçivəsində qiymətləndiririk ki, insanların innovasiyalara, məlumatlara çıxış imkanları hansı daha səmərəlidir? Məsələn, sorğular keçirdirik ki, siz bu məlumatı əldə etmək sizə daha ən asan yol hansıdır? Bir kitabdan mı oxumaqdır, yoxsa
TV-lərdən mi və yaxud da ki mobil telefon vasitəsilədir və yaxud da ki şəxsin gəlib sizə izah etməsi mi daha rahat? Əlbəttə yaş qruplarına görə, insanların o fərdi xüsusiyyətlərinə görə dəyişə bilir. Amma bəli, tamamilə razıyam ki, bunun üçün müəyyən bir vaxt zaman lazımdır. Amma xüsusilə qeyd eləmək istəyirəm ki, bizim icra etdiyimiz bir amal layihəmiz də var idi. Bu gənclərin aqrar məşğulluğunun təmin edilməsi idi. Əlbəttə burada artıq gənc xanımlarımız var ki, çox aktiv xanımlar var ki, onlar aktiv olaraq bu yeni müasir innovasiyalarını tətbiq edirlər və çox maraqlıdırlar. Yəni bu hesab edirəm artıq bir başlanğıcdır və keçiddir. Və nə qədər biz bu mühiti yaxşı bir mühit yaratsaq və bunu asanlaşdırsaq, hər kəs üçün əl çatan etsək, hesab edirəm ki, bunun üçün böyük bir zaman tələb etməyəcək və nənələrimiz də ən azından bu ümumi bir inkişafın bir tərkib hissəsinə çevriləcəklər və dəstək, bəli, inşallah. Fəal, ümumiyyətlə, kənd təsərrüfatı, buyurun, buyurun, sözünüz var idi. Mən onu da əlavə eləmək istəyirdim ki, xanım dedi ki, nənəm deyil, hər işi özü görmək istəyirdi. Bu, əlbəttə, Elmədi mənimlə razıyam, bu zaman alacaqdır. Amma elə nənələrimiz dədir, onları da idarə eləyəcəklər. Çünki onu qeyd edeyim ki, bilirsiniz də, bu pandemiya ilə bağlı olaraq biz onlayn platformada təlimləri keçdik və qadınlarımız, yəni bilirsiniz ki, müəyyən bir yaşdan sonra əsasən kənd təsərrüfatına məşğul olurlar qadınlarımız. Yəni, qadınlarımız əksəriyyəti onlayna, Zoom-dan istifadəni öyrəndilər. Yəni, mikrofonu açıb bağlamağı, söz deməyi öyrəndilər. Bunlar hamısı yenilikdir. Yəni, bir il ərzində görün, yəni, bir ildən biraz çox vaxt keçibdir. Artıq hamı Zoom-u yükləməyə bilir, ona idarə eləməyə bilir. Yəni, öz sözü, hətta mikrofonu açıb bağlamaq deyirəm. Yəni, ona qədər yəni, bilirlər. Yenə də deyirəm, bir zaman olacaq ki, doğrudan da təəccüblü olmayacaq bizim üçün ki, nənələrimiz drone idarə eləyirlər. Ümumiyyətlə, illər ərzində biz görürük ki, FAO ilə Kənd Təsərrüfatı Nazirliyi arasında çox uğurlu bir əməkdaşlıq var və bu əməkdaşlığın perspektivlərindən danışaq. Müxtəlif layihələr həyata keçirilib və keçirilir də hal-hazırda. Uğurlu perspektifi nədə görürsünüz? Bəli, artıq vurguladığınız kimi biz Azərbaycan hökuməti ilə əməkdaşlıq proqramı üzərində, yəni proqramının da olan layihələri icra edirik. Artıq bir neçə layihələr yekunlaşmaq üzrədir. Amma əlbəttə ki, bunun davamlığı üzərində işlər gedir, müəyyən müzakirələr aparılır. Hesab edirəm ki, birgə çox uğurlu bir layihələr icra etdik. Bu layihələr içərisində layihə demək ki, bütün sektorlara əhatə edirdi. Burada istəyir heyvandarlığın inkişafı, bitkiçiliyin inkişafı və yaxud da ki, dediyim ki, məsələn, gənclərin və yaxud qadınların aqrar sahədə iqtisadi potensialını artırılması fəaliyyətləri olsun. Bunlar hər biri artıq müəyyən bir çərçivədə öz uğurunu qazana bildi və öz belə də, dövlətin icra etdiyi dövlət strategiyasına, dövlətin prioritetlərinə uyğun olaraq işləri ona apara bildi və hesab edirəm biz mən ən azı deyə bilərəm ki, bu növbəti proqram üzərində gedən müzakirələr onu deməyə əsas verir ki, artıq niyyət var ki, bu işlər davam etdirilsin və ölkənin aqrar sektorunda innovasiyaların tətbiqində istəyir yenə də aqrar qadınların aqrar məşğulluğunu təmin edilməsində, gənclərin bu sahəyə cəlb edilməsində və ölkənin ərzaq təhlükəsinin təmin edilməsində, yəni bu qida sektorunun inkişaf etdirilməsində maraqlar var və bu yenidə gələcəkdə davam etdiriləcəkdir. Mən istəyərdim hal-hazırda kənd təsərrüfatı ilə məşğul olan qadınların üzərinə düşən yükdən bir qədər danışaq. Düzdür, mən şahidə olmamışam şəxsən ki, qadınlar böyük bir tarlalarda işləsinlər, üzr istəyirəm, hər hansı bir pambıq yığımını həyata keçirsinlər. Bunu mən ancaq filmlərdə görmüşəm, Görüş filmində görmüşəm və yaxud Ulduz filmində orada qadının əzmi onun gücü göstərilir. Hal-hazırda həmin bu kənd təsərrüfatının inkişafından gedir söhbət. Kənd təsərrüfatı işinin nə qədəri qadınların çiyinləri üzərinə düşür və qadınlar məhz o filmlərdə gördüyümüz kimi yenə də bu qədər həvəslidirlərmi o işləri həyata keçirməyə? Və imkanlar ona, daha doğrusu şərait ona imkan verirmi? Bəli, yəni bizim gördüyümüz də odur, şahidi olduğumuz da odur və bu çox qürur vericidir ki, bizim xanımlar çox böyük həvəslə kənd təsərrüfatı işlərinə məşğul olurlar. Belə bir statistika var, yəni ki, deməli kənd təsərrüfatında çalışanların ümumi sayının 56%-ni qadınlar təşkil edir. Yəni FAO da qəbul edir ki, qadınlar kənd təsərrüfatı iqtisadiyyatının onurğasıdır. Yəni onurğa yəni olmaqla deməli Azərbaycanda 56% qadınların kənddə həm özünə məşğulluq, həm də təsərrüfatda işləməsi bu böyük bir rəqəmdir. 44% kişilərə qalır. Yəni doğrudan da çox böyük yükdür.
düşdü. Biz əvvəl qeyd eləmişdim ki, biz sorğular keçiririk, görüşlər keçiririk. Orada sorğumuzda yəni soruşuruq ki, neçə saat gündə təsərrüfatla məşğul olursunuz. Bilirsiniz ki, qadınların ev yükü var, uşaqların tərbiyəsi ilə məşğul olurlar. Ondan başqa, yəni ən azı təsərrüfatda 4 saat çalışırlar. Bəli. Bir əlavə etmək istəyirəm. Çox sağ olun, Flora xanım. Maraqlı rəqəmlərə toxundu. Ümumiyyətcə, Azərbaycanda əhalinin 36% aqrar sahədə fəaliyyət göstərir. O deməkdir ki, onun da müəyyən bir faizi, Flora xanım qeyd etdiyi kimi, artıq qadınlar təşkil edir. Və xüsusi vurğulamaq istəyirəm, məsələn, sizin o sualınıza çox maraqlı bir məqamdır. Bəli, əvvəllər bu real idi ki, istəyir pambıq istehsalında, digər sahələrdə qadınlarımız hətta traktorlar, toplayıcı, kombaynlar idarə edirdilər bu işlərlə məşğulda və demək olar ki, bütün sektorlarda çox aktiv şəkildə fəaliyyət göstərirdilər. Yəni, bugün də məqsəd ondan ibarət ki, qadınların tək məqsəd istehsal dəyər zəncirinə baxsaq, qida dəyər zəncirində, daha çox qadınlarımız formalaşıblar istehsal sahəsində. Amma məqsəd odur ki, bütün zəncir boyu qadınların iştirakını təmin etməkdir. Çünki qadınlar əvvəl vuran daha məsuliyyətli və bu qida zəncirinin əsas tərkib hissəsi olduğu istehsalçı sahəsi olduğuna görə biz marağımız odur ki, sahibkar olaraq bunlar formalaşsınlar. Yəni sırf hər hansı bir gedib müəyyən bir fəaliyyəti icra etməsi yox, bütün fəaliyyət, bütün dəyər zənciri boyu istəyir istehsalda, istehsaldan sonrakı fəaliyyətlərdə, bazar münasibətlərində. Məsələn, bugün xüsusilə də qadınların yəni bax üzləşdiyi problemlərdən biri o sahədir ki, bax orada da, yəni bütün sektorlarda dediyimiz kimi qadınların bərabər paylanması, onların aktiv şəkildə cəlb olunması əsas prioritetlərdən biridir. Siz mənim sualımı qabaqlayaraq əslində bu məsələyə də toxundunuz ki, kənd təsərrüfatı sahəsində olan qadınlarla, çalışan qadınlarla görüşəndə onlar ən çox nədən gileylənirlər, hansı problemlərin mövcudluğundan danışırlar. Çünki biz bayaq texnologiyaların irəliləməsindən danışdıq və qadınların müəyyən dərəcədə iş yükünün yüngülləşdirilməyindən danışdıq. Amma indi hal-hazırda mövcud olan problemlər əsasən hansılardır? Qeyd elədiyim kimi sorğular nəticəsində məlum olur, həm də görüşlərimizdə məlum oldu ki, müasir deməli kənd təsərrüfatı aqro deməli ümumiyyətlə müasir kənd təsərrüfatı biliklərinə ehtiyac var. Çünki məlum aqrar sahədə bəli, ehtiyac var və ondan başqa zərər vericilərə qarşı, xəstəliklərə qarşı mübarizə üsullarının haqqında yəni biliklərə ehtiyac var. Biz qadınlarla sorğu keçirdik və onların təlim ehtiyaclarını müəyyənləşdirdik və təlim proqramı hazırladıq ki, onlara dəstək olar. Onu da qeyd eləmək istəyirəm ki, hazırda layihəmizdə 12 rayondan 277 qadın benefisiyarımız var bizim və onlara yəni o ehtiyacları qiymətləndirməsindən sonra biz təlim proqramına əsasən onların ehtiyaclarını nəzərə alaraq deməli təlimlər təşkil elədik. Həm onlayn təlimlər təşkil etmişik, həm təsərrüfatlara ekspertlərimiz onlara baxış keçirdi və necə deyirlər, hər bir təsərrüfat üçün bir resept yazdılar, özləri qeyd edirlər ki, bu çox da doğrudan da qadınlar tərəfindən yüksək qiymətləndirilir. Effektiv olaraq inşallah. Siz biraz əvvəl rəqəmlər qeyd etdiniz, statistikanı qeyd elədiniz ki, ümumiyyətlə kənd təsərrüfatı ilə məşğul olanların 56% məhz qadınlardır. Yaxşı, bəs hansı sahələ, hansı əmək fəaliyyəti ilə məşğul olan qadınların sayı daha çoxdur? Yəni, daha çox hansı sahəyə meyil göstərirlər? Varmı belə bir statistika sizdə? Bu statistika ümumi qiymətləndirməyə baxsaq, qadınların iştirakı daha çox, dedim ki, məsələn, ümumi bugün baxsaq, birisi dövlətin də bir dəstəyidir ki, məsələn, pambıqçılığın inkişafıyla bağlı proqramları var və digər xüsusi bitkiçilik, müəyyən bir bitkiçilik sektorun inkişafına bağlı dövlət proqramları var ki, bu da birbaşa yönəlib aqrar sahənin məşğulluğunun təmin edilməsi. Bəli, o sahələrdə daha aktiv iştirak edir. Eyni zamanda bizə quşçuluq sahəsində kifayət qədər açıqdır. Bildiyimiz kimi bir təsərrüfatlarda daha çox bu qadın məşğuliyyəti kimi hesab edilir və bitkiçilikdə, tərəvəzçilikdə xüsusilə çox aktivdirlər. Tərəvəzçi də istehsalda və çox maraqlıdır ki, bilirsiniz, yəni daxili bazara yönəlmiş məhsulların böyük bir hissəsində qadınlarımız iştirak edirlər. Amma xarici bazara çıxışda artıq ixrac ilə bağlı məsələlərdə çox təəssüflər olsun ki, qadınlarımızın artıq iştirakı azalır. Daha çox bəylərimiz o proseslərdə iştirak edirlər. Bu da əslində... Nədən irəli gəlir bu dönəsində? Dediyimiz kimi, məsələn, bəzən deyirlər insanlar müəyyən o stereotiplər var ki, hə, qadın burada olmalıdır, qadın məsələn bu müəyyən biznes məsələlərinə getməlidir. Əslində, yenə deyirəm, mən hesab edirəm ki, bunun üçün
mövcud infrastrukturun yaradılması zərur məsələdir. Bununla bağlı biz hər zaman müzakirələr aparırıq. Amma baxsaq görərik ki, məsələn, adi bir digər kənd təsərrüfatı sektorunda Ahlaz Azərbaycan asan xidmətlə bağlı yerlərimiz var. Baxırsan, çox müasir infrastrukturdur, hər bir şey təmin olunub və daha çox xanımlar gedir ora. Təhsillə də bağlı. Baxanda görsən ki, daha çox xanımlar gedir. Aqrar təhsildə də bəzən baxırsan ki, xanımlarımızın yeri azdır. Niyə bəzən bu sahənin çətin olmasından mı çəkinirlər? Bəlkə də faktorlar budur. Ona görə hesab edirik ki, dediyim bayaq, əvvəl də vurğuladığınız kimi, innovasiyaların tətbiqi, yəni daha rahat idarə oluna bilən sistemlərin gətirilməsi bu artıq münasibətlərə də onların iştirakını az çox aldacaq. Və əvvəl də Flora xanım dediyi kimi, bəlkə də bu pandemiya, bəli, biz iqtisadiyyata ümumi təsir etsə də, mən hər zaman bir yaxşı bir tərəf də tapmaq, bir üstünlük tapmaq lazımdır, müsbət tərəf tapmaq lazımdır. Məsəl üçün, bu imkan yaratdı ki, mən hesab edirəm, yaşadığı yerdən asılı olmayaraq artıq biznes əlaqələrə girmə imkanı formalaşdı ki, onlar evdə oturub, məsələn, artıq müraciət... Əlbəttə, əlbəttə. Yəni, evdə otursan, artıq müraciət edirsən iş üçün, sənin Bakıya gəlməyinə ehtiyacı yoxdur. Hər hansı bir ucqar rayonda kənddəsən, şükür, bizdə bilirsiniz də, ölkədə internetə çıxış imkanları çoxdur. Yəni, demək ki, ölkənin çox böyük bir hissəsində internetə təminat var. Və artıq bu imkanlar yaradır ki, sən hətta məhsul alıb sata biləsən onlayn şəkildə. İstəyir, yəni fərqi yoxdur. Bildiyiniz ki, platformalar var, aqrar məhsulla bağlı, digər qeyri-aqrar məhsullarla bağlı. Yəni bu imkanlar var. Sadəcə olaraq bunlar üçün, indi bizim üçün proyekt, bu imkanlar onlara ötürülməlidir, çatdırılmalıdır ki, necə bundan istifadə edib, artıq o biznes əlaqələrində, yəni bu satışla da bağlı məsələlərdə iştirak edib mənfəət əldə edəsin. Həm də bu məsələləri, bu yeniliklərin hamısını təbliğ etmək də lazımdır geniş auditoriyaya. Nəyə görə, misal üçün, artıq xarici bazardan söhbət gedəndə qadınların sayı azalır. Çünki yəqin ki, öz güvənləri, özlərinə inam yoxdur ki, ölkə daxili bunu edə bilərəm, bacara bilərəm, amma ölkə xaricinə çıxmaq bir qədər çətinlik onlar üçün kəsb edir. Amma bu da hamısı formal bir məna daşıyır. Təbii ki, artıq siz dediyiniz kimi hələ dünya artıq qloballaşıb və dünyanı biz bir kompüterə sığdıra biliriksə, demək ki, buradan əlimiz hər yerə çata bilər. Avqust ayının sonunda, buyurun, buyurun, Flora xanım. Onu qeyd edeyim ki, bizim layihə çərçivəsində ilk dəfə olaraq çox geniş miqyaslı biz təhlillər aparırıq. Ölkə üzrə kənd təsərrüfatına fokuslanmış gender qiymətləndirilməsi aparırıq. Yəni, biz bu məlumatları toplayırıq və o dəyər zəncirində qadınların iştirakı harada çoxdur, harada azdır. Elmədi müəllim bayaq qeyd elədi, o bazar hissəsində, o satış hissəsində qadınlar azdır. Bu bizim həm mədəniyyətdən, stereotiplərdən irəli gəlir. Yəni, bu toxumdan becərmə, istehsalat, emal, burada qadınların iştirakı çoxdur. Yəni, biz o təhlilləri görürük və bazarda isə azdır. Və bunlar da o təhlilə bizə imkan verir ki, gələcəkdə proqramlar hazırlansın, layihələr hazırlansın ki, biz bu necə deyim, bu gender bərabərsizliyi deyilər, bu boşluğu yavaş-yavaş daraldaq, yəni azaldaq ki, bu qadınlar bütün dəyər zəncirində bərabər iştirakı təmin olunsun. Misal üçün, elə bax, bu yaxınlarda konkret isə avqust ayının sonunda özəl baytarlıq xidmətinə keçidə start verildi və ölkənin müxtəlif regionlarından baytarlar dəvət olunmuşdu həmin tədbirə, FAO təmsilçiləri doğru oradaydı təbii ki. Maraqlıdır ki, bax, bu yenilik kənd təsərrüfatı sahəsində çalışan xanımlarımıza, qadınların fəaliyyətinə necə təsir edəcək? Onu da mən qeyd edim ki, baytarlar arasında bir qadın da yox idi. Hamısı kişilər idi. Bax, bu da dərhal nəzərə çarpırdı. Bax, bu yenilik necə təsir edəcək qadınların da fəaliyyətinə? Belə, əvvəl də vurguladığımız kimi, yəni bu heyvandarlıq sektorunda qadınlarımız yəni kifayət qədər aktivdirlər və istehsalda iştirak edirlər və bəzi təsərrüfatlar var ki, həqiqətən qadınlar çox müasir quşçuluq təsərrüfatı yaradırlar və yaxud da digər heyvanda süd istehsalı yönümlü təsərrüfatlar yaradırlar. Və bildiyiniz kimi, bir yana da bu çəkdiyiniz o nənə misalı çəkir ki, bəli, yağ, süd, qatıq, pendir. Ümumiyyətlə, bu sahədə olan məhsullar nədə üçün də nənəmin qatığı, qaymağı deyə bir şey. Nənələrin özünün Instagram səhifəsi olacaq, oradan satacaqlar hər şey. Bəli, bəli. Əslində bu da dəyər qata biləcək bir tərəf olardı məhsula. Və bu tip məsələ var ki, yəni bu artıq heyvandarlıq sektorunda da
qadınların rolunun, funksiyasının və məhsulun rəqabət qabiliyyətli etmək üçün mütləq şəkildə əvvəldə vurulandığı kimi informasiyaya ehtiyacı var. Yəni, bugün istehsal olunan məhsul bəzən çox təsirli olsun ki, biz məhsul kör təbii istehsal, məhsulu istehsal edib sonra bazar axtarırıq və yaxud da ki, məhsul istehsal edirik, baxırıq, bazar tələblərinə cavab vermir. Yəni, və yaxud da ki, baxırsan ki, təsərrüfatı var, bir xəstəlik düşdü, vaxtında olmayan müdaxilə artıq təsərrüfatın məhv olmasına gətirib çıxarır. Əlbəttə, bu da həmin sahibkar xanım üçün böyük bir zərbədir, onun biznes bir də istiqamətlərini məhv edir və s. Ona görə özəl baytarlıq xidmətinin üstünlükləri nədir? Birinci, özəl olması odur ki, artıq burada rəqabət formalaşır. Rəqabət olduğu yerdə əlbəttə keyfiyyət yüksələcəkdir. Yəni, xidmətin çatdırılması, xidmətin ötürülməsi keyfiyyəti yüksələcək. Artıq burada hesab edirəm, eyni zamanda əvvəllər belədir ki, özün axtarmalıydın ki, xidməti müraciət artıq. Bu olacaq xidmət sahəsi özü gedib insanları tapacaq, istehsalçıları tapacaq. Yəni, onlarla məcburi və yaxud da ki, hər hansı bir şəkildə münasibətlər qurmağa çalışacaq ki, mən xidmət göstərdim, xidmət qarşılığında artıq mənfəətimi formalaşdıra bilim. Və eyni zamanda bunların sayının çoxluğu və qadınlar üçün də bir imkanlar yaradacaq, daha çox müraciət etsinlər. Mən hesab etmirəm ki, bu məsləhətçinin qadın və ya kişi olması ola bilsin, müəyyən bir faizə təsir edə biləcək, amma məsləhətçinin qadın və kişi olması qadın istehsalçılarımıza müəyyən də təsir göstərəcək. Onsuz da biz müşahidə edirik ki, şəxsən özüm müşahidə etmişik ki, məsələn, qadınlar bəzən baxırsan ki, xəstə olan cücəsini və ya toyuğunu paketdə aparır yaxın təchizatçıya, dərman təchizatçısına, kənd təsərrüfatı mühafizə təchizatçısına ki, bunda belə problem, bunu necə müalicə edir? O deməkdir ki, artıq, yəni onun orada satıcının qadın kişi olması fərq etmir, çünki artıq burada biznesin məhv olunmasına. Ona görə hesab edirəm ki, bu sektorun, yəni bu özəl baytarlığın inkişafı bu sektora, xüsusilə də nəzərə alsaq ki, qadınlar daha çox aktivdir bu sektorda, onların da gəlirlərin, bizneslərin qorunmasına və gəlirlərin artmasına təsir etmiş olacaqdır. Təşəkkür edirəm. Çox sağ olun. Sizin də sözünüz. Onu da qeyd edeyim ki, Elmədi mənim düz vurğuladı. Yenə deyirəm, bizim o ki, necə deyim, qiymətləndirmə aparırıq, ölkə üzrə təhlillər aparırıq, yəni monitoring təhlillər aparırıq. O təhlillər bizə, hətta bu təhsil səviyyəsində də təhlil, bir istiqamətimiz təhsil istiqamətini də biz təhlilini aparmışıq və orada görünür ki, doğrudan da o, siz demiş, zootexniklərimiz, baytarlarımız azdır. Yəni, qadın zootexnik. Yəni, yenə deyirəm, bu bizə bir işarədir. Bu bizə bir istiqamət verir ki, sabah qadınların, qızlarımızın aqrar kənd təsərrüfatı üzrə, yəni ki, bu aqrar universitetdə onların qəbulunu təşviq eləyək, orada təhsil almalarını təşviq eləyək. Ki, o sahədə qadınlar da artıq mütəxəssisə çeviririz. Təşəkkür edirik hər ikinizə. Çox sağ olun. Faydalı məlumatlarla bizimlə paylaşdınız və biz bugün kənd təsərrüfatı qadının həyatından danışdıq və arzu edirik ki, elə bir dönəm gəlsin ki, qadınlar sadəcə olaraq, biraz əvvəl qeyd etdiyimiz kimi, evdə oturaraq dronlarla məsələ gördükləri işləri idarə etsinlər. Və bugünkü bizim qonaqlarımız FAO Azərbaycan Tərəfdaşlıq Proqramının Qadınların İqtisadi Güclərinin Artılması layihəsinin rəhbəri Flora Poladova və FAO-da əməliyyatlar üzrə mütəxəssis Elməddin Namazov idi. Uğurlar sizə. Çox sağ olun, təşəkkür edirik. Qısa aradan sonra yenidən buradayıq. Ey dost, çəkmənin bağı açılıb. Düzünü bilmək istəyirsən? Mən şaşmaş qalmışam. Dayan uşaqlar, bir dəqiqə, bir dəqiqə. 20 oktyabr, gecə 1-ə 20 dəqiqə işləmir. Salam uşaqlar, PIN kod yadınızdan çıxır. Bilirsən ki, sənə inanan yeganə adam mənəm. Əgər kimsə ölsəydi, bunun günahı yalnız səndə olacaqdı. Sadəcə sizin kim olmaq istəyirdim? Hörümçək Adam, Evə Qayıdış bədii filmi. Oktyabrın 21-i, gecə 1-ə 20 dəqiqə işləmiş.
açıq etiraf edim ki, bu xanım haqqında, kiminki haqqında indi persona rubrikasını təqdim edəcəm. Uşaqlıqdan anam çox danışıb onun haqqında, onların həyat yoldaşı ilə olan bu sevgiləri haqqında və hal-hazırda gözəl bir rubrikanı sizə təqdim edirik. Persona rubrikasında Nigar Rəfibəyli haqqında söhbət açılır. Dünyaya gələndə ona dünyadan nakam getmiş bibisi Suğra xanımın adını verirlər. Lakin heç kəs onu Suğra adı ilə çağırmağa ürək eləmir. Bir gün türkiyəli şair Nigar xanımın Əfsus adlı şeirlər kitabını oxuyan Cəvahir xanım qaynatasından icazə istəyir. Bu qızın adını çağırmağa heç birimiz ürək eləmirik. Əgər izin versən, adını dəyişib Nigar qoyardıq. Ələkbər bəyin xeyir duası ilə Suğra adı Nigarla əvəz olunur. Nigar Xudadad qızı Rəfibəyli 1913-cü ildə Gəncədə anadan olub. Babası Ələkbər bəy Rəfibəyli tanınmış marifçi, Difai Partiyasının yaradıcılarından biri idi. Atası Xudadad bəy Rəfibəyli isə Azərbaycanın ilk ali təhsilli cərrahlarından idi. Nigar ibtidai təhsilini Gəncədə alır. Sonrakı təhsilini Bakı Pedagoji Texnikumunda davam etdirir. Əmək fəaliyyətinə müəllimliyi ilə başlayan Nigar Rəfibəyli bu illərdə bədii yaradıcılıqla da məşğul olur. İlk şeirləri də elə bu vaxtlar dövrü mətbuatda çap olunur. Nigar Rəfibəylinin Çadırı adlı ilk şeiri 1928-ci ildə Dan Ulucu jurnalında dərc edilir. 1930-cu ildə Maarif evində Rəsul Rza ilə tanış olur. 1932-ci ildə Nigar Rəfibəyli Moskvaya Ədəbiyyat İnstitutuna təhsil almağa gedir. Rəsul Rza da təhsilini bitirmək üçün həmin şəhərə yollanır. 1937-ci ildə onlar Bakıya dönüb ailə qururlar. Onların toyu yaşadıqları balaca daxma kimi evdə keçirilir. Sonradan repressiya olunan adamların bir çoxu, eləcə də Mikail Müşfiq, Hüseyin Cavid də onların toyunda iştirak ediblər. Böyük Vətən müharibəsi illərində Rəsul Rza cəbhəyə yollanır. Rəsul Rızanın cəbhədən gəlişi ilə Nigar xanımın ayrılıq əzablarına son qoyulur. Bəzən bu həsrət gözəl, səmimi şeirlərə çevrilirdi. Nigar Rəfibəyli Rəsul Rızaya Neyləyim adlı şeir yazır. Sonralar bəstəkar Emin Sabitoğlu ona musiqi bəstələdi. Amma bu gözəl mahnının yaranması tarixçəsi kədərli olub. 1981-ci ilin əvvəllərində Rəsul Rızanın vəziyyəti ağırlaşır. Onu yüksək qan təzyiqi diaqnozu ilə xəstəxanaya yerləşdirirlər. Nigar xanıma isə xərçəng diaqnozu qoyulur. Həkimlər müalicə üçün Moskvaya aparmağı məsləhət görürlər. Aprelin 1-də oğlu Anar bu xəbəri Rəsul Rızaya demək üçün Mərdəkana gedir. Xəbəri eşidən Rəsul Rıza Nigar xanımı Moskvaya yola salmaq üçün yığışmağa başlayır. Lakin həyəcandan təzyiqi yüksəlir və dünyasını dəyişir. Bir müddət sonra həkimlər Nigar xanımın xəstəliyini əlacsızlığına etiraf edirlər. Nigarı evə gətirirlər. O, üzünü qızlarına tutub deyir, mənim qara paltarımı gətirin. Təəccüblə soruşurlar, neynirsən qara paltarı? O isə təkrar edir, gətirin. Gətirirlər, geyinir. Evdə yasa aid heç nə olmasa da, sanki Rəsulun yoxluğunu hiss edir. Bir həftə sonra, 9 iyul 1981-ci ildə dünyasını dəyişir. Onların sevgisindən qalan isə dillər əzbəri mahnılar olur. Bu gün də... Bəzən söyləyirlər ki, yaradıcı insanlar gözəl əsərlər yazmaq üçün həyatlarında o istirablardan, o taleylərindəki o çətin keşməkeşli yollardan keçməlidirlər ki, bu cür gözəl əsərlər ortaya çıxsın, ərsəyə gəlsin və Nigar Rəfibəyli çox çətin bir mürəkkəb taleyə sahib olan bir xanım idi. Atası repressiya olunmuşdu, güllələnmişdi. Daha sonra qardaşları hərəsi bir ölkədə gedib özlərinə yer tapmışdılar, məskunlaşmışdılar. Daha sonra qardaşlarından biri qayıdır ölkəyə. Amma yenə də bunların hamısı təbii ki, onun bir insan kimi, bir xanım kimi formalaşmağında öz təsirini tapmışdı və bəlkə də elə onun şeirləri, onun yazdığı o əsərlər ona görə o qədər həssas əsasdır ki, qəlbimizin ən incə sarı simlərini ona görə məhz toxunur ki, o istirablardan, o əziyyətlərdən keçmişdi və belə bir xanımın bu böyük ürəyi var idi, belə böyük bir ürəyi var idi, belə böyük bir sevgi yaşaya bilmişdilər Rəsul Rıza ilə bərabər. Məhz elə bu sevgiyə görədir ki, Rəsul Rıza dünyasını dəyişdikdən sonra 100 gün müddətində yazıcı Anar qeyd edir ki, biz anamızdan bu məlumatı gizlədik. Çünki həqiqətən də sevgi
sevən bir insana, onun sevdiği insanın dünyasını dəyişməsi demək sadəcə olaraq həkimin verdiyi o möhlət ki var, müddət ki var, onu daha da qısaltmağına gətirib çıxara bilərdi. Onun yerindəcə elə yəni ürəyi dayana bilərdi. Və təbii ki Anar yazıçı Anar qeyd edir ki, məhz atası dünyasını dəyişdikdən sonra artıq dəfin mərasimi bitdi və heç nə olmamış kimi üzlərində bir təbəssümlə yenidən anasının yanına gedirlər. Və o təbii ki soruşur həyat yoldaşını, müəyyən bəhanələr gətirirlər, amma 100 gün müddətində onlar bu xəbəri ondan gizlətməyə nail ola bilirlər. Və məhz mahnını biraz əvvəl izlədik biz. Ala gözlüm Emin Sabitoğlu'nun çox möhtəşəm bir bəstəsidir və Anar yazıçı Anar qeyd edir ki, məhz Emin Sabitoğlu bu mahnıya mahnı bəstələməsini daha sonradan anlayır. Çünki o gözləyirdi ki, Emin Sabitoğlu Nigar Rəfibəlinin daha yeni şeirlərinə bir musiqi bəstələsin. Amma artıq onun xəstəliyi dövründə bu mahnını bəstədikdən sonra artıq anlayırlar ki, bəli, yəni məsələ nədir? Artıq o da dünyasını dəyişməyə doğru gedirdi. Artıq həkimlər də öz hökmünü vermişdi. Çox gözəl bir musiqidir və təbii ki, Akif İslamzadənin ifasında bu mahnını hər dəfə dinləyəndə sənə elə gəlir ki, elə bu mahnı indi yazılıb. Mahnı illər əvvəl yazıldığını hiss etmirsən. İndi yazılıb və indiki o bütün o sevgini, indiki o zamanı, gördüklərimizin hamısını sanki bir növ təsvir edir. Bu qədər gözəl bəstədir. Və saf eşqi, sevgini çatdıra biliblər mahnı vasitəsilə və o mahnı elə uşaqlığımdan ən çox eşitdiyim mahnılardan və arxasında bu qədər böyük bir sevgi hekayəsi dayanıb, nümunəvi bir sevgi hekayəsi dayanıb. Mahnının ömrü çox uzundur. Bundan sonra da çox-çox uzun olacağını arzu edirik və sizə də çox gözəl bir gün arzu edirik biz bugün. Ümid edirik ki, danışdıqlarımızdan siz də özünüz üçün faydalı məlumatlar əldə edə bildiniz və sizin hansısa bir işinizə də yaramış olacaq. Biz isə sabaha qədər sizinlə sağlaşırıq. Sabah yenidən buradayıq. Sağ olun, sabaha qədər. Sağ olun.